ailəsinin dəyərli iştirakçıları. Bugün Ulusal Cəmiyyəti olaraq 5-ci dəfə Təbriz gecəsi, Təbriz işığına toplaşdıq, amma bugün biraz fərqli fəzada toplandıq. Təxminən 12 gün öncə Güney Azərbaycanın çox tanınmış bir ictimai xadimi, dəyərli insan, öz eriyyəçi, varlığını Azərbaycanın mədəniyyətinə incəsənəmə sərf etmiş Həsən Dəmirçi. Sağlığında Həsən Azərbaycan dərəbə alınmış Həsən bəyi biz itirdik. Təklif edirəm ki, Borsalı İctimai Cəmiyyətinin 5-ci Təbriz gecəsini həsr etdiyi Həsən bəy Dəmirçinin ruhuna, eləcə də həyatını İneli Quzeyli Azərbaycanın və insanlıq adına, hürriyyət adına, istiqlal adına torpaqlarımızı bütövlüyü uğrunda və bütün bu yola, haqq yoluna həsr etmiş insanların xatirəsini bir dəqiqə sükuta yad izləyəndəcək sözü var. Onu görənlər də, görməyənlər də, onun haqqında işlənlər də, hətta Həsən Dəmirçi ilə yaxın münasibətdə olmayıb. Onun gördüyü işlər haqqında mənə gəldi ki, Quzey Azərbaycanda bizlərin kifayət edən məlumatlarımız var. Amma Həsən bəyi yaxından görən, evimizdə olub, evində olmuşuq, Həsən bəylə bir neçə dəfə istər güneydə, istərsə də Quzeydə görüşlərimiz olub. Həsən bəyi tanıyan bir insan kimi deyə bilərəm ki, çox dəyərli bir insanı Azərbaycan edirik. Amma mən keçən günlərin birində Əlifəs Elçibəyə solmuş bir toplantıların birində düşünürdüm ki, bu həyat, bu dünya bizə bir fürsətdir ki, öz yaşadığımızda, öz həyatımızda adımızı əvvəlləşdirək. Necə ki, Əlifəs Elçibəyin tədbirində düşündüyüm hissləri, mən bu gündə təkrar edirəm ki, Həsən bəy Dəmirçi də öz həyatı boyu əbədilik qazanmış, həm ki, yaşarlıq qazanmış bir şəxsiyyət olub və bugün bir Təbriz gecəsini onun adına Borsal Cəmiyyət həsr etməsi də təsadüf edir. Mən təklif edərdim ki, Həsən bəy Dəmirçi haqqında ilk videonu, əziz dostlar, əgər hazırlarsa, ilk videonu sizlərə təqdim edək. O videodan sonra Borsal İctimai Cəmiyyətinin sədri Zərifan bəyin fikirlərini işləyir. Ciddi proseslər baş verir. Yəni, bir təhlil edəndə baxarsan, ideal formalaşdırılmış, həyətdə ideal olan fərddə hər hansı balaca, böyük, təxmin quruluş da, millət də mübarizə aparır, mübarizənin içindədir və söz deyir, idealları var. Bizim düşmənimiz, ermənilər, saxta ideallar quraşdırırlar. Türk Azərbaycan, Türk Ermənistan idealı və Türk dünyasını ölüb parçalamaq üçün, Azərbaycanı ölüb parçalamaq üçün. Harç şovinizmi də, eyni ilə, bu düşüncə ilə Azərbaycan türklüyünü parçalamaq, bölmək, ayrıq, uyumaq həqdən önəm verir. Bizim millət olaraq düşünürəm, bir işmai siyasi fəal adam olaraq kimi, ən ciddi üsulumuz hələlik axtardığımız, amma bütövlükdə tapa bilmədiyimiz və yaxud da həndəvərində fırlandığımız idealların ıxılıdır. Biz bütöv Azərbaycan deyəndə Borçalının nə məhzuları bütöv Azərbaycan deyir, damlasını yapışdırırlar. Biz birləşməli deyəndə qonşu ilə özümüzü pis eləməyək deyirlər. Əşkil qoy işimizi görək, bir parçayı başımızdan vurallar, köyəmiz əlimizdən alarlar deyirlər. Amma gördünüz, axırıntı baş verən proseslərdə iki bəyanat oldu. Dedilər, termonun törədən birinci Rusiya qəddidir, ikinci də Qumadın çəkdilər, Qum şəhərdir. Yəni, çox ciddi siyasi bəyanatlardır. Bilərəkdən verirlər, bilmərəkdən verirlər, bəlkə aciyyatacdan verirlər, amma verirlər. Deməli, hədəf Azərbaycandır, hədəf Azərbaycandırsa bizim də ilk durma ideallarımızı gerçək bilə gətirmək, hansı məkan olacaq, hansı regionunda doğulmuşuq, işğal olmuş Qarabağdan idi, işğal olmuş Qərb Azərbaycandan idi, yasır yoxdur. Biz ideallarımızı dilə gətirməklə, yönü yolumuzu, 50 milyonluq bir milləti, bunu tarixli,
onun keçmişini, qəhrəmanlıq tarixini, bugününü və ideallarını ortaya qoymaq. Azərbaycanın bütün ideallarından biridir. Şimali Azərbaycanın bütövlüyü birinci hədəfdir, bütöv Azərbaycanın ikinci hədəfdir, Türk dünyasının birliyi və vəhdəti üçüncü fundamental hədəfdir. Bu hədəflər ideallardır, bu ideallar bizi yığışdırar, bu ideallar bizi toparlayar, bu ideallar bizi qabağa aparar, bu ideallar din mi, dən mi seçimində dini götürər, imanı götürər. Yox, bu ideallar olmayandan sonra maddiyyət gəlir meydana. Dən gəlir meydana, hamı dən davasındadır, din qalıb buraqda. Hamı qarın davasındadır, iman qalıb kənarda. Hamı Allahdan danışır, Allahsızlıq eləməklə məşğul olur. Oğurluq eləyir, cibgiri eləyir, dövlətin əmlakını dağıdır. Qaldığı yerdə salonu tez olabilir, xəyanəti tez eləyə bilir. Niyə görə? İdealı yoxdur. Məsələn, Gürcü milləti az sayılı millətdir. Amma Gürcü milləti idealı millətdir. Varlığı qorumaq, mühafizəkar millətdir. Və o baxımdan mən niyə gəldim, girişi burada niyə verdim? Borçalı üçün, dünyacılıq arasının nə varsa, borçalı insan üçün. Qərqindədir borçalı insanı, qərqində olmalıdır. Onun bir cəmiyyəti də qərqində olmalıdır ki, Güney Azərbaycanda və bizim əhəmiyyətli bir hissəmiz sürgün olmuş Sulluzda, Vurgida, Elə olan xüsusi qeyd edirəm ki, borçlar elə bir əvvəlsi bağlıdır. Bir məmləkətdə baş verə problemləri dilə gətirmək haqqımızdır. Həsən Dəmirçi, Həsən Azərbaycani ideallı şəxsiyyətlərdən biridir. İdeallarla zəngin insanlardan biridir. Maddi cəhətdən təmin olunmuş ailələrdən biridir. Öz zəhməti ilə işini qurmuş insanlardan biridir. Tar ustadıydı. Amma o tarın simlərinin içərisindən ideal üfürürdü, ideal təlqin eləyirdi. Həm Azərbaycan insanına, həm sağa, həm sola ki, mən bölmüş millətəm, mənim birləşmək haqqım var, mənim bütövləşmək haqqım var. Mənim bu halal haqqım saxta deyil, qurama deyil, tarix var, mövlətçilik tarixləri var. O baxımdan o ancaq onu usta deyərdi. O tellə deyirdi, mən deyir, musiqiçilərimizlə bir də söhbət edədim, o telin birini elə vurardı ki, o telin içərisində millətin səsi gələrdi. Yeri gələndə ondan gözəl istifadə edərdi. Bir dəfə burada Bakıda olan Allah rəhmət eləsin, dedim ustad, bizim evdə idik. Dedim ustad, valla deyirəm, qulaq asıram sən tarda, böyük deyim ki, çağırgahı bu səviyyədə ifa edirsən, amma sənin deyirəm, Öyle belə də dedim, azarın o çaldığın çahagərin altında Türk millətinin haqiqətini çatdırmaqdır. Çox gözəl, gözəl güldü, çox gözəl güldü, lələt verdi buna ki, nə tapmışsan, bu silahımdır mənim, o silahla mən millətimin davasını deyəcəm. Və təbii ki, biz onu dəyər verə bildik, yenə də ağız göçək insanlar borçalını tədric eləmək, borçalını tamamilə Azərbaycan cəmiyyətindən ayırmaq, Türk dünyasının ayırmaq xəttinə önəm verərək Zəlimxanı və digərlərində bizləri də ittiham elə bilər ki, Həsən Dəmirçinin nə dəxli var? Borçalıya çox dəxli var. Və bu günləri bizim hələ Güney ilə çox işləməliyik, Türk dünyası ilə çox işləməliyik. Bilməliyik ki, sənin orada da 500 minlik millətin var. Onun da sorunları var. Onun da bu dərdi var. Onun da idealları var. Onun ideallarının üzərinəsinin qarşısına alan güclər də var. Bölücü düşüncələr də var, şovlu zehniyyət də var. Gəlin belədiyə sahib duraq ki, o dik dursun. Ümumiyyətlə, formul belədir, sahib durmasan əlindən alırlar, sənin olmaz. Sahiblənmə duyğusu olmayan toplum məhv olar. Hər şeyə aiddir. Sahiblənmə duyğuları güclü olan toplum əldə edəcək. Sahiblənmə duyğusu olmayan futbol komandası da gol vura bilmir. Çempion olmaq iddiasında olmayan futbolçunun nə işi var gəlir çempion olmaq? Yəni, oyunlarla oynasın. O baxımdan mən Həsən Dəmirçini Çağdaş Azərbaycan və Güney Azərbaycan milli davasının mühüm simbollarından biri hesab edirəm. Onun yaşadığı ömürdə həm dik durdu, çox paposlu qışqırmadı, sözünü dedi, usta dedi, asta dedi, amma dedi və sonunu da Azərbaycan türkü, Güney Azərbaycan insanı Təbrizdə haqqın dərgahına yola salanda sözünü dedi. Millət
Azərbaycanın hər yerindən Təbrizə axışaraq on minlərlə insan haray-haray mən Türkiyəm deyərək və yaxud da onun şəninə aforizmlər səsləndirərək onu haqq dünyasını yola saldılar. Bu gün format biraz dəyişir, amma mən elə gəlir ki, format tam mahiyyətinə uyğundur. Həm də Cavad Heyət ödülünü verməliyik bu günləri. Biz simvolik olaraq Cavad Heyət və Həsən Dəmirçinin arasında çox ciddi bağlılıqlar var. Düşüncələrində, baxış bucaqlarında, Azərbaycan davasına baxışda çox ciddi oxşarlıqlar var. Biz belə deyək, bir fəal olaraq bir bugünkü ödülümüzün birini Həsən Dəmirçinin ruhuna təqdim eləyək. Bu məclisdə etiraz eləməzsə, biz onu hazırlayıb ailəsinə çatdırmaq və Güney Azərbaycan milli dava insanlarına ölümündən sonra Cavad Heyət medalyonunu Həsən Dəmirçiyə verilməsi haqqında qərar verək. Toplum dəstək verir mi? Xoş gəldin deyirəm. O cümlədən uzaq Skandinaviyadan Sevda xanım xoş gəldik. Yenə də iş başındadır. Və Təbrizdən gələn Aşıq Ustad Göyəva bəyi salamlayıram. Özü eş gətirib onu, sevda gətirib, sevgi gətirib. Xoş gəlirsən. Onun oğlu Rıza bəy gəlib. Kifayət qədər bu davanın içində olan gözəl balamız. Xoş gəlmiş Azərbaycanın. Bursa Cəmiyyətində 2014-cü dekabr ayında etdiyi çıxışı, yəni Türkiyə xidmət mükafatını alarak etdiyi çıxışı istəyək. Sonra Şuşa Elad Muğam üstüyü buradadır. Onlara söz verək, bugün tarih edəcəyik. Həsən Dəmirçi tərkini davamını burada görəcəyik. Həsən Dəmirçi məktəbinin başqa nümayəndələri var burada. Hər halda tar məktəbinin burada nümayəndələri var ki, onları işləyəcəyik. Buyurun, Həsən Dəmirçinin səsini Zəli Muhammed'e qeyd etdiyi kimi ola bilsin virtuoz tar sənətçisi olmasın. Ola bilsin yüksək səs diapozonuna malik olmasın. Amma Həsən Dəmirçi çox böyük, qüdrətli, ürəyə və düşüncəyə malik idi. Həsən Dəmirçi öz məktəbində təkcə xanəndə yetişdirmədi, təkcə tarzən yetişdirmədi. Həsən Dəmirçi öz məktəbində əsl Azərbaycanlı yetişdirdi, əsl Türk yetişdirdi. Biz də onu alqışlayaq və Həsən Dəmirçinin ruhuna hörmət əlaməti olaraq Şuşa Muğam üstünə. Sevgilim sen açık artık
Bugünkü günün anısına, bu iki günün adresine Azərbaycan düşdüyünü
və bütün Türkiyənin Gürcüstanda hissəsi və gerçəkdən layiqli bir Gürcüstan vətəndaşı olan Osman Dərvişi bura dəvət edib ki, Osman bəy xeyir dualarını alaq. Ondan sonra asaqqallarımız bir-bir çəkilən böyüklərimizin hamısından öncə bana söz verildiyinə görə biraz həm xəcalət çəkirəm, həm də qürur duyuram ki, o böyüklərimiz yol verib. Sən də gələyə, sən də bizim üçün qabır. Mən onların böyüklüyü önündə, onların hüzurunda milli dəyərləri dəyərləndirməyi bacardıqlarına görə, onun qeydətini çəkdiklərinə görə olan başlayıram. Milliliyimizi dərk edənlərin arxasına gedənlərdən biri də mən olmaqla qürur duyuram. Və nə yaxşı borçalı Türkiyəm, nə yaxşı borçalı cəmiyyətinin ətəyində namaz qılanlardanım və mən bununla da qürur duyuram. Və bugün Təbriz gecəsi sözü işləndi ilk dəfə və mənim orada otura-otura belə bir şey düşündüm öz-özümə. Ara, hər il milyonlar Kəbəyə, dinə, ibadətə, ziyarətə gedirlər. Milyonlar xat çəkirlər, maya qoyurlar. Hayat tamamı. Hayat, biz Təbrizə ziyarətə niyə gitmirlər? Hayat, milyonlar gedir. Ölənlər olur, qalanlar olur. İndi ki, qafa çıxdır. Gərək ziyarətə mi gedirə hökmələr? Bir zaman, o zaman Təbriz, yəni o zaman biz olacaq ki, o zaman biz özümüzü dərk edəmiş olacaq ki, onda biz hər il yox, hər gün çalışacaq Təbrizin ziyarətinə gedək. Təbrizə biz çökək və dini ibadətgahımız Kəbə olduğu kimi milli ibadətgahımız da Təbriz olsun deyərdim mən. Və bundan yuxarı yoxdur. Şəhriyar demiş, məndən aşağı kimsə yox, ondan da yuxarı. Yəni dinimizin anlayır, millimizi nəzərdən anlayacaq. Bayaq Zəhmətən bəy dedi ki, deyirlər, borçalının Şəkidə nə iş var, Dərbənddə nə iş var, Qarabağda nə iş var və yaxud Təbrizdə nə iş var. Bax, deməli, mandurtluq insanın ruhuna, içinə, mənəviyyatına o qədər gəlib ki, onu oradan çarpmaq zamanıdır. Qalaq, kiş-kiş eləməklə hamıdan üzük dilərəm, donuzlardan çıxmaz. Bura yetişməlidir, bura! İçəri yetişməlidir, ruh yetişməlidir, mənəviyyat yetişməlidir. Onda ayağı qalqacaq bu millət, onda mən varım deyəcək. Bu mən varım olması üçün, yəni bizim olmasa da dan dövrəyini çıxar, canatın qabına gelir ki, qazamalar da ona inanmır. Bugün Zəlimxan nə istəyir bizdən? Zəlimxan Məmmətli nə istəyir? Çörəyi də var, suyu da var, öyü də var, yurdu da var, Məmməsəti də var, Türk adlı bir milləti də var. Və o milləti ilə qürür duymağa bacaran, milləti ilə qürür duymağa bacarandır. Zəlimxan nə qarır, sən də qan, bana. Sən də gəl də qardaş. O dayandı, o tutdu, o dayandı. Dost çəkdi, mən yerdim, mən çəkdim o dayandı. Dayanma millət, yerin illət. Təbriz şəhər döy, Təbriz ruhdur, Təbriz mənəviyyatdır, Təbriz atadır, Təbriz anadır, Təbriz tarixdir, Təbriz dünyadır, Təbriz mülk tutulası, yön çevriləsi, biz çökməsi bir nəqsə də Allahın bizə bəxş edəni bir şeydir. Əgər biz onu bu gün dərs edəmiriksə də, hamı belələri ki, biz özümüzü dərk eləmək haqqında düşünməliyik. Birinci növbədə Təbrizi dərk eləyə bu millətin, yəni millətdir. Təbriz günəşin ətrafına nə dün fırmanı, nə bilim mən səyyarələr, Allah alınsa deyilmələr, bilmirəm. Ha, biz Təbrizin başında olmalıdır. Təbriz şəhər döyəfəndir. Təbriz dədədir, Təbriz cihidir, Təbriz nənədir, Təbriz babadır. Təbriz hər şeydir, Təbriz tarixdir. Təbriz millətdir, qardaş. Bu millətdir Təbriz. Sən bunu dərk eləməyəcəksən sənə. Kim olursa, qəlsən. Sən kim olursa sən Təbriz dərk eləməyəcəksən. Bir şəhər. Bax,
Dönüp dönüp niye dönüp dönüyün? Ona göre dönüp dönüyün için daha bizi ders edemedik. Ona göre dönüp dönüyün için dedemizi ders edemedik. Mamana, ben ne özgü kardeşine derdi, hepimizin zaman sonunda derdi. Bunu mu senin ettiğin yok? Bunu mu senin tuttuğun yok? Bak, Tebriz'e, Tebriz'e sahip çıkmadı. Güneşli Tebriz kardeş. Tebriz dediğin kimi dededir, anadır. Tebriz, ben, Tebriz şehir değil, ya taşı şehir. Ne bilmem o bir şehirdi. Hava varsa şehirdi. Bildiğin şehirleri hansı. Ama Tebriz şehir değil, Tebriz. Tebriz. Vallahi denmez ben ondan, Nensu. Nensu da öyle bir vergi de Allah'ın öyle bir isteğin ki. Onu bize verir lan bu. Allah buna artık bize ne verir? Tebriz'i vermişim sana dedim. De verir ki sen de ders verir lan. Sen Tebriz'in taşlı çerpizini ders edemeyeceksin sana. Tebriz'in Tebriz adını, Tebriz bölümünü ders edemeyeceksin sana. Ben onu sağlarım herkese. Ve Hasan Demirci kimdi? O da bir alıcı Tebriz. O da bir yurtlu efendim. Biz Hasan Demirci'yi ben canım kadar istediğim benim rüfatım dedi ki biz Hasan Demirci'yi girdik. Efendim biz Hasan Demirci'yi kazandık. Kazandı var biz onu. Biz onu kazandık. Biz dede sanırlar kazandık. Biz onları itirmedik efendim. Onlar kazandı Allah bize verdi. Onlar efendileşti. Onlar yurttaştı. Torpaklaştı. Ziyaretgahlaştı. Efendileşti. Ve bizi dertlenmek için öldüler. Bizim özümüz özümüzü dertlenmek için öldüler. Ona göre öldüler ki toprak uğrunda ölen varsa vatan. Vatan anlayışını biz bilmeyelim kardeş. Kendi bu başından duran o başı devam eden vatana bakıyor. Bize ders vakti Abbas aklıma. Ömer olsun, ben mutlacıların hamısı. Bekler Rahatsa'ya ben de konuşan olsun. Bekler Rahatsa'da diyelim ki hanlara bizi kiraya götürdüler. Almanlar gelenden sonra. Almanlar gelip yat yurtta vatan kurmuşlar özlerine. O da Almanlık'ta bu halkı milleti büyüdüğü. Ve bizim kiraya bir sorun ve götürümden sonra hakikaten çarptılar kaladılardı. Ya küllük, küllük var idi. Bize de evin bir küllüğü var idi. Bütün han evinin dalı küllüğü yerlendi. Ha ne demiş? Ben de ben de övüyorum. Senindi kardeş. Küllük de senindi. Zibillik de senindi. Böyle en güzel yer de senindi. Cennet bağı da senindi. Sen bunu bilmeyeceksin sana. Yani bir bedende insanın harası kesilirse, harasından kan çıkarsa orası ağrıyar mı? Vatan bir tövdü, millet bir tövdü. Paramparça olmak olmaz. Bölüm bölüm olma olmaz vilayetlere, cemiyetlere, şiirliğe, sünnülüğe bölünmez bu millet. Millet onda millet ki. Üst kitede dedelerimiz at oynadı demiş. Oynadık da çünkü onun onda biriydi. Onda Mehmet işitilirdi. Onda Atilla işitilirdi. Onda Çingiz Han işitilirdi. Onda Teoman işitilirdi. İndi. İndi. Milletin sesini işitmek için Tebriz'e namaz kılmak lazımdır. Yönü Tebriz'e, yönü ruha, yönü milliyete de Hasan Demirci yönü millete namaz kılan, yönü Tebriz'e namaz kılan kişiydi. Ben valla ne danıştığımı aslında bilmiyorum. Ama neyse değilim ben. Neyse değilim ben ama var milletimin imzası imzalar içinde olmalıdır. Mehmet Ali Nevi yok milletimin imzası imzalar içinde. Ona göre ki bu milletin bir hakkı. Sen niye gelirsen bu dünyaya kalktığında geç bir ham, taran tarandı. Birinin yönü dağıt, birinin yönü bağladı, birinin. Her özüne. Benden özüm dediğin gibi kardeşime derdi. Niye dersin? Kardeşine değen de sana derdi. Millete değen de sana derdi. Borçan cemiyetini başka bir tane oyun açmak istediler. Bu mandusta, bu bir işarete, bu özgelerin kazanında gelmemenle. Hadi borçan biri de sen onu harap atasın. Gel oğlum dedi. Ne tarif atasın? Sen kim olursun bu milleti parçalıysan? Sen kim olursun Tebriz'i parçalıysan? Sen kim olursun Erçin'in elinden arıysan? Sen kim olursun ha? Sen kim olursun sabahın elinde sen olsun, abi sen olsun? Öyle yok kardeş. Hangisi değil? Dire doğru, tire doğru, Behriye doğru, Milliye doğru, Hasan Demirci'ye doğru gitmeliyiz. İlk önce gelip Hasan Demirci'ye gelir. Hasan Demirci'yi derkelemeye gelir. Onun yolunda anlamaya gider sağlık olarak onu. Dede sanalım, anlamaya gider. Kimse kimdense kiminse hoşu gelmek
Mənim hoşum gəlsə görəsən nə olar? O mənə nə deyər? Belə olur bu işlər. Belə olmasın. Həyat belə getsə belə getməsin. Getsə bu gedişi boğacaqam mən. Bütün Azərbaycan övrətlərini kişi bəhrimdən doğacaqam mənlə. Bəyən həllədən roşadır. Və mən bu təmiz gecəsində, bu Həsən Dəmirçin gecəsində mənim heç nə deyə bilmədiyim bu doğma gündə, bu müqəddəs gündə Xəlrızanın bir şeyə məntirmək istəyəm. Bir gün vətən desə misal günüdür, bu söz ürəyimin başında gedər. Mən özüm getsəm də başaq cüldü ilə Babəşət oynadıb qarşımda gedər. Kəsilən həsrətin bəndi, bələsi, oğullar gələr ki, dağdır hərəsi, Çoroğlu zəngisi, nəbin hərəsi, addımımda gedər, marşımda gedər. Hələ yer görmüş mənim dizlərim, əsrlər dalından gəlin izlərim, Təbriz, Təbriz deyə gülsə gözlərim, göy gül, gözlərimin yaşımda gedər. Yollarım uzanar, yollar asılsın, qollarım uzanar, qollar asılsın, baharım gedər ki, güllər asılsın, düşməni donduran, qışım da gedər. Yıldırımlar deyil göylə ölçüşən, misli qındırdır seyirli düşən, qaya divarından ayrılıb düşən zindan kimi ağır daşım da gelər. Düşmən həyatıma kəsilsə qənim, aral sularında aksa bədənim, cismimi dalgalar atarlar mənim. O taya kəsilmiş başım da gelər. Borçlardan zamanlar olsun sizlərə. Osman Dərviş çıxışında bir Həsən Dəmirçi şığına həm Xəzir Rızanı, həm Bəxtiyar Bağlıcanı, həm Təbrizi, həm Bakı, həm Borçalını yığdı və bütün Türk dünyasını bura yığdı. Təşəkkür edirik Osman bəy, əziz qağımız. Nəfsinə qalacaq, nəşər qalacaq. Əsr kişilərdən əsər qalacaq. Söz sözü sahirət dolu yüklərin sizin dibində gövhər qalacaq. Məhz bugün Həsən Dəmirçi, Şıla yığışdığımız Həsən Dəmirçi də dənizin dibində qalan gövhərlərdən biridir. Mən Uşaq İlat Muğam üstlüyündən xahiş elədim ki, getməzdən öncə sizlər üçün bir Qarabağ şikəsəsi oxuyub geçsinlər. Gəlin sizlərin alqışlarınızla onların Qarabağ şikəsəsi eşidək. Həm Həsən Dəmirçinin ruhu şad olsun, həm də elimizə bir mesaj olsun Təbriz gecəmizdən.
cəmiyyətin yanında olublar, haqqın yanında olublar, güneyin, qorşağının, Azərbaycanın yanında olublar. Təbrik gecəsi davam edir. Yəqin ki, bugün Həsən Dəmirçi haqqında, onun yaradıcılığı haqqında ürək sözlərini deyən çoxlu burada insanlar var. Mənə elə gəlir ki, kim ürək sözü demək istəyir, buyura bilər, deyə bilər. Yəqin ki, burada söz deyə biləcək Həsən Dəmirçini tanıyan insanlardan başlayar. O masada Cavanşir bəy görürəm, İsmir xanımı görürəm, Babək bəy. Mən istəyərim ki, Cavanşir bəy, siz gələsiniz, Həsən Dəmirçi fikirlərinizi bölüşəsiniz. Hər kəs qısa olaraq Həsən Azərbaycan haqqında. Qeyd edim ki, Həsən Dəmirçi yeganə şəxsiyyətdir ki, sağlığında Azərbaycan qələbə almışdır. Mənə də gəlir ki, bir insan üçün sağlığında bundan böyük qürur, bundan böyük fərəh, bundan böyük fəxarət ola bilməz. Buyurun Cavanşir bəy. Yeni Azərbaycan Kongresinin sədrliyini İsveçlərə fəaliyyət göstərdiyin zamanda İsveçlər bizi də dəvət etmişdi, Zəlifan bəylər. İl yarım öncə biz İsveçdə olduq, Qarabağ cəmiyyəti təhsilçisi Cavanşir bəy. Yaxşı tanıyırsınız və Borsal cəmiyyətinin də Skandinaviya ölkələrinin üzrə təmsilçisidir. Cavanşir bəy işlə, sən də bu şəkildə işlə, ilər bu şəkildə işlə. Öncə cəmiyyətimizdən, Borsalı cəmiyyətindən və başda onun sədri Sayın Zəlifxan bəy Məhəmmədli də idarə heyətimiz hər kəsdək üzvlərini də bura zəhmət çəkib təşkil etdirən insanlarımızdır. Təşəkkür edirəm həm tədris gecəsini alıraq, həm də Həsən bəy Dəmirçinin xatirəsi gecəsi üçün burada imişim. Mən bir küreyli olaraq, eyni zamanda Təbrizdə böyük başa çatdığım üçün Həsən bəy Dəmirçi ilə 50 ildən artıq tanış olduğum bir insan təki bir dostum, ikisi mənim üçün ağır olduğu danışmaq bir söz çətindir. İnsan müddətdə yaranmaz bir neçə dəqiqədə onunla və onun şəxsiyyəti haqda, onun fəaliyyəti haqda və onun motivləri haqda haradan başladı, nə yerdə arzuları, nədən ibarət bir danışmaq hər kəs tərkimiz oldu, həmçinin bir mümkündür. Amma mən qısada sizə çatdırım ki, 1979-cu ildən əvvəl Şam əhvəli rejimi İran bölgədə Azərbaycanlılara çox bir yaman günləri mədəniyyət, Azərbaycan özü bir işgal vəziyyətində olduğumuz mədəniyyətimizin hər hansı sahəsində fəaliyyətə qarabaq olduğu bir dövrdə. O dövrdə də Azərbaycan musiqisi, Azərbaycan mədəniyyətinin fəaliyyətinə imkan verilmir. Və o vaxta qədər, hamam tarixə qədər, mən deyə bilərəm ki, barmaq sayda tarixə tərzini qafırlar. Bəzi xanımdan sonra Əbazə Ərəfaniyyə öşüb və kiçik qrup xanımlar, Qatmazərgəri və yaşlıqlarından sonra başqa adamın tapılmaz. Həsən bəy Dəmirçi, əldə ilə bundan da qalq bizim məhəllə qararaş məhəlləsi məhəllətdə sehri var. Belə gəncliyindən həm idmana çox maraqlı idi ki, idman təyində özünü tədqiqət adını keçirdi. Eyni zamanda musiqimizə xüsusi əlaqəsi var. Şahdiyanla birlikdə işə başladılar. Bizim Şəhrazda başqa bir katoğumuz vardı, o qədərlə dövrdür, indi də olardı. Orada görüşərdik. Nəhayət bizim yolumuzla Həsən bəy Dəmirçinin yolu tərqli müziqdir. Biz elə siyasi yolu seçmişdik, mübarizə, şahına, duruşlar, nəsə çox radikal bir xətt afardı. Həsən bəy Dəmirçi düşünürdü ki, yaxşı, biz musiqidən başlamalıyıq, mədəniyyətimizdən başlamalıyıq, bu işləri eləməliyik. Öz fikrindən də bir çevrə var idi Əli Təbrizi, hələ onda öpüzad deyər, heç bir siyasətə qoşulmamış İqlaqa nəzər. Onların fikrin özündə taşıyırdı. Biz o patoğlu Şəhrazcılığı patoğlunda indi də qarladın çəhrə, orada görüşərdik və söhbətləşərdik. O müxarif idi ki, bizim buradada işlərimiz. Amma hər halda bizə bildi ki, bir dənə musiqi ilə Azərbaycanı azad edə bilirlər. Bu mübahisələr həmişə zamanımızda da. Nəhayət, inqilab olduq, şəxsi oralardan çıxdıq.
biz çox sevinirdik ki, o şah rejimi, o qəddar rejimi, Şahzadə Həsənlə qatil idi. Arada götürüldü və İran İslam Respublikası yararlanmasından sonra bizim mədəni, ən az mədəni muxtariyyət fəaliyyətimizə şərait olsa. Bəli, Həsən bəyin əmrisi öz bu şəmi ilə, o Avrupa təcrübə ilə fikirləşirdi ki, yox, daha vəziyyət pisləşəcək. Bu İslam adı ilə bunlar daha bu bir balaca közələn bu musiqi fəaliyyətləri də olaraq qoyulur. Bir il inqilabdan keçməmişdi, sənin qardaşın, məndən kiçik qardaşın aşıqazının saz qrupuna girdirdi. Ki, o zaman yığıntılarımızın birində soruşdum əndən ki, nətər, vəziyyət necə edir? Dedim, valla, Məhəmməd gələndə pastarlar sazı alınan alıb başlıqasın qrupuna. Bu sənə dedim ki, bu inqilabı eləndiyiz, vəziyyət daha istəyir. Bu söhbətlərimiz devam etdi, nəhayət ki, biz o öz zorunda, hər kəşkəşimiz öz zorunda devam etdi. Mən sonra o imkan olmadı, öz qarajında bir kiçik qrup açıb şagirdlərin tərbiyyəsinə, tam şagirdlərin tərbiyyəsinə devam etdi. Eyni zamanda heç bir təşkilata da qoşuldu. Bəlkə elin onun bu işi səbəb oldu ki, yəni sırf öz ömrünü yaşayabilsin və öz ömründə çox böyük daxilində olan da təəssüblər, Azərbaycan hər təşkilatçının tərbində olan bu müqamət ruhu onu yuxarıda aşırasın. Mən Həsən bəy dərisinin xüsusiyyətlərindən sizə deyim, Şah rejimi Azərbaycancılara Azərbaycan demokrat hükuməti yıxılandan sonra çox əziyyət çəkdi. Ona görə bütün Azərbaycanlılarda, xüsusən tərbizdə bir müqamət ruhiyyəsi yaranmışdır. O müqamət ruhiyyəsini bir şoförlə də görmək olardı. Yəni, tərbizdə farsa danışan bir taksi şoförlə saxtasıydı, onu indirməlisin. Yaxud bir vaxtlarda bir gedib bir şey alsaydı, ona şey satmazdı. Həsən bəy dərisi o vaxtların ruhiyyəsini özündə daşıyır. O şoförün ruhiyyəsini özündə daşıyır. Tərbiz tələbdə, Tərbiz Üniversitetində başqa yerdə gəlib tələbələr dərs oxuyur da Azərbaycan dilini öyrənməsəydilər, tələbələr onlara yaşamaq çox-çox çətindir. Həsən bəy dərisi bu ruhiyyə özündə yaşayan, fars dilində danışmağı özünə ayıb bilər və onun savadlanma, onun nəsə modelləşmə, o ruhiyyə özündə. Demək istəyirəm ki, Həsən bəy kütlənin içərindən çıxmış yeri onunla bərabər yaşamış və o müqamətə qoşulmuş, hər bir işində o cürdə yaşadır. Həyatı çox tutduğu su kimi, bar kimi, şirin, nağlılar kimi maraqlı və eyni zamanda çox bir rəngarəng həyat yaşadı və o həyatda da çox gözəl iz qoydu. Onun ruhu şad olsun, yolu davamlı olsun, gördüyü işlərində özün nəticəsində biz görürük, xalqımız necə izzət mənlə onu toprağa qarşıdırlar təbrizdə. Siz də Allah razı olsun, bu həm borçanında şair Osman çox gözəl təbrizə elə romantika, elə bir xulyalı, elə bir gözəl bir təsəbbür etdi ki, həqiqətən bizim kəhərəmiz olan təbriz və təmsil edən bütün Azərbaycanı və onun simasında Həsən bəyə o gecə. Deməli, burada İsveçdən qonaqlarımız var, Sevdə xanım, İsveçdən Azərbaycanlı. Güney Azərbaycanın qonaqlarımız var, Borçalıdan, Azərbaycan bütün ülkelərinin adamları, hamısı yığışıb, düz Borçalı zəmiyyəti. Amma həqiqi mənada Osman bəy, Sayın Zərifan bəy demiş ki, hər təşkilatçımız Azərbaycanı, Azərbaycan ruhunu, Azərbaycan vətənini, Azərbaycan millətini özümüzə daşıyırıq. Eşq olsun sizə, Həsən bəyə rəhmət və sizə bütün işlərinizdə uğurlar diləyirəm. Təbriz ruhunu davam edirik. Təbrizdən ayağının tozu ilə gəlib, Təbriz gecəsinə gəlib özünü çatdırmış. Aşıq Röya Kıroğlu dəvət edirəm səhniyə. Ustadın məsələnə. Mən hamınızı salamlayıram. Ayağında Təbrizin tozu, ürəyində Təbrizin özü. Çox var. Mən hamınızı ürəkdən salamlayıram. Amma salam gətirməmişəm. Ona görə gətirməmişəm. Salam Allah adıdır. Allah da hər yerdə vardır. Mən sizə qəmli ürək gətirmişəm. Və biz bu qəmli ürəkdən irbət alaq, özümüzə gələk, özümüzə çataq.
Mən Həsən Azərbaycanın həqqində bir ay danışa bilərəm, amma danışmaq istəmirəm. İki cümlə deyəcəm. Mən soruşdum ki, bəy, saz nə deməkdir? Dedi o, bir millətin dili deməkdir. Bir millətin ürəyi deməkdir. Dedi usta, bəy, tar nə deməkdir? Dedi o, tar, saz, bunlar bir vəhdətdən yaranırlar. İndi sazdır, tardır, bunlarla çörək qazanırlar, amma saz, tar çörək qazanmaq aləti deyil. Bu milləti bir millətin varlığıdır. Keçmiş qocalarımız, ustadlarımız, ərənlərimiz dərdlərini, millətin dərdini, xəlqin dərdini sazından, tarından deyirdilər. Çox var olun, bir arzım var ki, bütün Azərbaycanlılar, gəlin özümüzə gələk. Özümüz nə demək? Mən burada bir də insanlar tanıyıram ki, vaqən ürəklərin qurdu Azərbaycanın yolunda. Ürəklə çalışmasaq, ürəklə işləməsək, ürəyimizdə xilt olsa, bu millət hələ də gərgin yaşayacaq. Xoşbəxt olun. Vətənin sevənə can qurban eylər. Ya düşmanın olsun, ya dostun olsun. Yamanlıq edənə yaxşılıq eylə, kişilıqda adın o üstün olsun. Çəpor ol önündə dayan pislərin, xəlqin dananların xəfə et səslərin, həsrətdən buz kimi donan kəslərin, buzunu əridən bir hissin olsun. Piroğlu sözü yaz, qoy çıxsın xasa, xəlqin sevməyəni sən otub yasa, əkşi namərdi yandıran odun olmasa, gözünü göynədən namala bir tüksün olsun. Xoşbəxt olsun. Ərki boranlı Təbrizi, əkşi neçə şahlar yola salmış, sultanlı xanlı Təbrizi. Qoca şərqin mənasısan, mədəniyyət dünyasısan, axı sən anamın anasısan, Azərbaycanlı Təbrizi. Yeah.
mülkün şəhərisən, azadlığın səhərisən, 21-in zəfərisən, şərəfli şanlı Təbrizi. Babəklərdən güc almısan, güc aldıqdan ucalmısan, ufuqlara ucalmısan. Ərki boranlı, başı dumanlı Təbrizi. İtiqadı olan insanlardan biri, Azərbaycan istiqlala qovuşmasında müstəsna rol olan Profesor Razova Əzimovun toplantımızda iştirak edir. Razova müəllim almışlar və Razova müəllimin rəhbərliyi etdiyi, qurduğu partiyanın belə adı Vahid Azərbaycan Partiyasıdır. Ona görə Razova müəllimin yəqin Təbriz haqqında, vətənimizi güneyi haqqında deyəcək sözləri çoxdur. Şübhəsiz əsəndədir. Biz dostlar, xanımlar və bəylər. Bugünkü gün həqiqətən çox mənalıdır, çox əlamətdardır. Yadda qalan unudulmaz bir gündür. Bir tərəfdən Allah rəhmət eləsin, ruhu şad olsun, məkanı cənnət, Üstad Həsən Dəmirçinin xatirəsinə həsr olunan gündür. Eyni zamanda gözəllik burdadır ki, Təbriz gecəsidir. Buna əsr olunur. Həsən Dəmirçiyə onun xatirəsinə əsr olunur. Nə üçün? Çünki Həsən Dəmirçi, mən ona şəxsi tanışdığım olmuyor. Amma onun haqqındakı sözlərdən, bugün eşitdiklərimdən dərk elədim ki, onun bütün həyatı Azərbaycan naminə, Azərbaycana məhəbbət naminə olur, Təbrizə məhəbbət naminə olur, Azərbaycanın birliyi naminə olur. Və ona görə də məhz təsadüfi deyil ki, bugün Təbriz gecəsi əsr olunub Ustad Həsən Dəmirçiyə. Azərbaycanın çox böyük şairi, mütəfəkkir şairi, Şəhriyarın başca bir şeiri olub. Sonra bizim başqa bir böyük şairimiz, İstiqlal şairimiz Xəlil Rza Ulutürk onun Azərbaycan dilinə tərcümə edir. Orada belə bir fikir var. Nədir səadət? Xoşbəxtlik nədədir? Xoşbəxtliğin açarı nədədir? Şəhriyar deyir. Səadət söylədim, soruş nədir o? Kənarda axtarır, qəlbindədir o. Qəlbində, ruhunda sev insanları, budur səadətin qızıl açarı. Bunun mənası odur ki, hər bir şəxs, birinci öz ailəsini, valideynlərini, doğmalarını sevməlidir. Sonra bütün xalqı, Azərbaycan xalqını və vətəni sevməlidir. Budur səadətin qızıl açarı. Həsən Dəmirçi də məhz belə insanlardan olur. Və bizim üçün xoşdur ki, o həm də Təbrizli olur. Mən belə işitmişəm.
döyün. Bax, bu da məhz bugünkü gündə ona həsr olunub. Onlar hamısı gözəldir. Yəni, həqiqətən burada deyildi. Həsən Dəmirci, Allah rəhmət eləsin, bu xoşbəxt bir insandır. Onun adı Azərbaycanın tarixinə, Azərbaycanın şərəfli tarixinə qızıl hərflərlə yazılan insanlardan biri oldu. O, unudulmaz şəxslərdən biri oldu. Və əlbəttə, Təbriz gecəsində bir sözü də deməliyəm. Təbriz deyəndə bütün Azərbaycanın ruhu, ürəyi yada düşür. Mənəviyyatı yada düşür. Bütün Azərbaycanın tarixi, keçmişi, bugünü və gələcəyi yada düşür. Çünki Təbriz əsrlərlə Azərbaycanın həm siyasi, həm mənəvi, ruhi mərkəzi olur. Və yüb bir gündə belədir. Əgər Bakı Azərbaycanın iqtisadi mərkəzi hesab eləsək, Təbriz Azərbaycanın ürəyi, ruhu, mənəviyyət dünyasıdır. Azərbaycanın paytaxtıdır. Və biz Təbrizləri, burada Aşıq çox gözəl şeylər dedi, sözlər dedi Təbriz haqqında. Hamının Şəhriyarın dediyi o əmələ, o saadətin qızıl açarını əməl etməsinə mən əmrə dəvət edirəm və bilirəm ki, burada oturanlar hamısı elə insanlardır. Vətəni sevmək, vətənə bağlı olmaq, xalqı sevmək, xoşbəxtliyin açarı budur. Təsadüfi deyildi ki, elə 100 il bundan qabaq Abbas Saadət deyildi ki, vətəni sevməyən insan olmaz, olsa da o şəxsə vicdan olmaz. Amma xoşbəxtlik odur ki, bizim Azərbaycanın da, Güney Azərbaycanın da çox sayılı ziyalıları, insanları vətəni sevirlər və bu böyük məhəbbəti qəlbində yaşatdıqca Azərbaycan da yaşayacaq. Siz də, biz də hamımız Azərbaycan əmirində var olacaq. Eşk olsun, məhəbbəti olan insanlara, Azərbaycanı sevən insanlara. Rahmat olun. Deyirik, bizim Borsal Cəmiyyətinin daimi saz ustalarından biri, yəni gerçəkdən Azərbaycan aşıq sənətinin dəyərli parçalarının biri olan hörmətli Aşıq Əşrəf buradadır. Aşıq Əşrəfə eşidək, ondan sonra yenə də söhbətimizi davam edəcəyik. Həsən Dəmirci haqqında, Qəbriz haqqında düşüncələrimizi bölüşəcəyik. Təbrizdə yaşayan insanlar hamısını rahatca salı arz edək. Bizim qəlbimizdə incə dillərlə bağlı olan gözəl Azərbaycan ruhunu yaşadan orada insanlar var. Gözəl aşıqda var, alimdə var. Hamısına burada salamlar deyirəm. Qoy bu dillərlə çatışdırılmasın, dostluq üzülməsin. Biz Təbrizə qədəm qoyanda həməşə gözəl günlərə, yaxşı günlərə qədəm qoyaq. Elə də olar buraya qədəm qoyanda həməşə gözəl günlərə gəlsinlər.
kimsaya satarlar işinde. Milyonlar içinde miller içinde Arda dara düşte kaynayar kanım Ölüm sana yeter iller içinde We'll be right back.
sən dərmişin şırında Təbriz keçənizə çox dəyərli ziyalı xanımlar müştək edir. Mən istəyərdim ki, məclisimizin, gecəmizin bu anında çox dəyərli Esmirar xanımlar, Mücahirə xanımlar dəvət edir. Esmirar xanım təbii ki, Həsən Dərmişov yaxından münasibətdə olmuş. Hər zaman Həsən Dərmişovun yaradığı ilə yaxından tanışdır. Mücahirə xanımın da bir Təbriz sevgisini heç kəs inkar edə bilməz. O dəyərli xanımlar almışlayan və Təbriz haqqında, Həsən Dərmişov haqqında üçün zəbət edir. Son gecə simbolik olaraq adı gecədir Təbriz gecəsi. Təşrif qoyduğunuz üçün, içinizdəki o böyük Azərbaycan sevdasını daşıdığınız üçün hər birinizə verilən teşəkkür edirəm. Yapın yazısı Kova Abe'nin Kumsallıq Qadını romanında belə bir epizod var. Kumsallıq Qadını romanında Kova Abe'nin belə bir hafızası var. Girişdən belə yazır. Həşəratlar öyrənən entomoloq alim Yaponiyaya gelir, oradakı həşəratları öyrənmək üçün. Və qumsallığa üz tutur. Qumsallıq qadını ilə tanış olur. Və müşahidələr nəsəsində görür ki, ucqan Qumsallıq kəndinin bütün sakinləri hər gecə dənizin dalğalarının yaratdığı qum topalarını gündüz dağıdırlar. Evlərin damına yığılmış qum topalarını süpürüb təmizləyirlər. Bu prosesi hər gün təkrar gördükdə nəhayət gözümüz suarılır. Siz niyə belə edirsiniz? Yəni, başqa bir yerə niyə küsmüşsünüz? Əvvəlcə sual verir ki, niyə belə edirsiniz? Axı, hər gün bu qum topaları yaranır. O da cavabında deyir ki, əgər qum topaları dağılmırsa, bu qumlar damlara yığışır və bir gün kim qumun içində vaxt yox olur. Deyir, bəs bezmirsiniz hər gün bu hərəkət eləməkdən? Başqa yerə niyə köçmürsünüz? Qadının bircə nə cavab olur? Vətən. Yəni, vətən tərk edib bir yerə getməmək və hər günkü o qonağa yemək zamanı, yemək verdiyi zaman o damının səfərinə qumun üzərinə çətir tutur. O adam rahat yeməni yesin deyə o aynı. Yəni bu cür çatmıq və suyu da uzaqdan yəni çənlərlə qarşılıyor. Belə bir çətin şəraitdə vətən tərk etməmək əzmiylə yaşayan o böyük insanlar məhz o sevgini və yəni daşlıqlarına görə o əzablara dözürlər. Bugün həmin o sevgi, həmin o böyük vətən sevgisini rəyində taşıyan Həsən Dəmirçinin anlamına bütün görüşmüşüm var. Çünki o böyük sevdanı elə Həsən Bəyçinlə taşıyan və Azərbaycan adını ağlamaq. Mən onunla Məsuma Şükürzadənin evində tanış oldum və onun danışıqlarını dinlədim. Güney Azərbaycan Sulduz şəhərindən onun Məsuma xanımı. Və Həsən Bəyin ifasını və oğlunun Babək ifasını dinlədim. Söhbətlərini dinlədim, eşitdim və onun ürəyindəki o böyük eşqə və o sın sənətinə Güneydə, Təbrizdə güneyli gənc istedadları yol göstərərək o sənətin sirrlərini öyrətmək eşqini aferin dedim. Və düşünürəm ki, insanlar o zaman unudulur ki, onu xatırlayanların son nəfəri dünyada olmuş. Amma Həsən bəy xatırlayanlar o qədərdir ki, Həsən bəy sevənlər o qədərdir ki, onun ölümü ilə neçə milyonlar doğmuş və o vətənə o böyük sevgi ilə sarılmaq üçün o əzmlə yaşamaq istəyir. O baxımdan düşünürəm ki, könlüm quşu qanın çalmaq sənsiz bir an Azərbaycan. Xoş günlərin getmədən bəyanından. Azərbaycan. Səndən uzaq düşdüm də mən eşqin ilə yaşayıram. Yaralanmış gönlüm üçün qəlbim ilə Azərbaycan. Vətən eşqi məktəbində can verməyi öyrənmişik. Ustadımız deyilmişdir, vətənsiz can Azərbaycan. Bütün dünya bilir sənin hünərinlə, qüdrətinlə azad olub, abad olub mülkü İran, Azərbaycan. Övladların nə vaxta dək tərk vətən olacaqdır. Əl-ələ bir isyan bilə, oyan, oyan, Azərbaycan.
Bəs sən karavallarından küləlləndə başlayırsan. Dur ayağı, ya azad ol, ya tam ya Azərbaycan. Şəhriyarın ürəyi pəsənincidə yaralıdır. Azadlıq bölümünə mərhum, sənə dəmlən Azərbaycan. Bütün təmirçilə bədər işi yolundur, canlı fədal edənlərdən biri demək. Onu unutmayanlar, vətən eşliyə başlayan hər bir soydaşımıza eşit olsun. Ben sağ olsun diye teşekkür ederim. Ben gece davet için teşekkür ederim Burçin Cennet'e. Var olun. Rüfet Bey, ben artık uzun günlerdir ki gözümü haradasa çok ıslak bir insan sayılır. Neye göre? Elə ağlım kesen vaxtdan, lak balaca vaxtından atam mərhum şair Cavad Cavadlı əlimdən tutardı. Biz Naxçıvandan belə qatarla gedəndə artıq mənim Təbriz haqqında o qədər məlumatım var idi və mənə o qədər geyinçik qoduma oturtmuşdu ki, Təbrizi həqiqətən öz vətənim hesab edindim. Rüfət bəy bilir, uzağı 3 ay əgər Təbrizə getməsəm bircə günlə, rəsmən ölərəm, həqiqi mənada ölərəm. Bir günlə olsa mən gedib orada nəfəs alıb gəlməliyəm. Yəni o nəfəs alıb deyəndə mən həmən Şəhriyarımın havasını duyuram, həmən bizim, belə deyək də, bizim milli kimliyimizin göstəricisi olan şəxsiyyətlərimizin havasını alıb qayıtmalıyam. Tələbələrimə həmişə deyərdim, dedim Azərbaycanın zəngin maddi mənəvi, maddi sərvətləri olduğu kimi, deyək ki, neftimiz və s. və s. bizim mənəvi sərvətlərimiz var, birinci bunları bilməlisiniz. Şəhriyarımız var, bizim Cavad həyətimiz var, bugün məclisdə olan bizim Cavanşir bəyimiz var, Xəlil Rıza Ulu Türkümüz var, Hüseyin Cavidimiz var, Cəlil Məmməd. Bunlar bizim milli kimliyimizin göstəriciləridir. Biz bunlardan öyrəndikcə öyrənməliyik. Bu belə. Qaldı ki, bizim bugün işığına toplaşdığımız Həsən bəylər üçün. Bilirsiniz, mən çox, bizim hamımızın çox sevimli Cavanşir bəy bayaqlı söz dedi. Dedi, Həsən bəy siyasətə qarışmırdı, ancaq mən bir şey demək istəyirəm. Tez-tez uyğun tədbirlərdə bu cümləni işlədirəm, deyirəm, zaman-zaman qılıncların yapa bilmədiyini qələmlər yapmış, əsərlər yapmış, əsərlər bizə öyrətmiş. Elə həmən bugün işinə toplaşdığımız Həsən Dəmirçi də o sazı, o tarı sinəsinə ki basır və o türküləri ki bizlərə çatdırıb, tələbələrinə çatdırıb, tələbələr vasitəsilə bütün dünyaya, türk dünyasına çatdırıb, o elə bizə bir mesaj idi. Orada vətən sevgisi var idi, orada hər şey var idi. Hər şey var idi, mən deyirəm. Baxın, bu günləri biz Qarabağsızıq. Əgər biz həqiqətən Qarabağa qayıtmaq istəyiriksə, Qarabağ eşqi bizi yandırıb yaxırsa, biz belə şəxsiyyətlərin, belə duhaların, bizə göndərdikləri mesajlara bir az da diqqətlə qulağa salıyıq. Və bir daha təşəkkür edirəm bizi belə bir işığa, belə bir gecəyə toplaşdığınıza görə və Həsən bəyənin qarşısında baş əyirəm və nə mutlu mənə ki, mən Türkəm, nə mutlu mənə ki, Təbrizimlə nəfəs alıram. Təbriz mənə görə yox, mən düşünürəm ki, içində Türkəm deyən üçün, mən Azərbaycanlıyam deyən üçün hər şeydir. Təşəkkür edirəm. Güzel verdiyiniz üçün, mən Borçalı Cəmiyyətinin yaşadığınızı bir təşəkkür edirəm və Elçi bəyin bir sözünü xatırlandım ki, Qarabağa gedən yol məhz Təbrizdən kesir. Təşəkkür edirəm. Ziyalılarımızı söz Aşıq Cahangirindir. Bugün burada söz söylənir, saz səslənir. Biz tariximizə eşitdik, Qarabağ şəxslərimizə eşitdik. Təbii ki, Azərbaycan aşıq məktəbindən Aşıq Cahangir gözünə gördüyü məktəb sahibidir. Eşidəyəm. Biraz çektim ay eller. Araz gören miskilimi duydu mu?
Bir görəydim bu amansız ayrılıq dağ çəkməmiş bircə sinə qoydu mu? Harada yatıq yurdun oğlu bilmirəm. Boşaldım hissi ağlı bilmirəm. Yollar bağlı sinə dağlı bilmirəm. O tərəfdə matəmdir, qoydum. Həzinəsi yad əllərdə paylanır. Göz göz olub yaraları hoylanır. Bizə sarı neçə şəhər boylanır? Təbrizdir mi, mərətdir mi, qoydu mu? Dağ çəkibsən neçə-neçə mərdəsən? Can qoymadın iqitləsən, ərdəsən? Aldın bizi bir çəkilməz dərdəsən? Zalın həsrət istədiyin. İstəyirəm biraz, sinəm doldu, ona görə çox duyanmışım. Təbrizə mənə iki saz gəliblər. Usta tapdıq, Allah tüm sadəqlərimizə can sağ olun. Həsrət bağrımızı dəli vapardı, həsrətli dünyanı virana qaldı. O saz dillənəndə qoy oyansın haq, dəh çox yazmağa çatmıyır varaq. Qarabağ, valih, valih, Qarabağ, valih, Qarabağda bir meydan alsın. Hədər dinəndə qərblərdən abalar Ey silinsin kədər Təbrizdən qovar babalar Ey əqrəy çiyə gəyədər Olsam dərbəndə kör Hədər Dinəndə qərblərdən silinsin kədər Təbrizdən yol alıq göyçiyə qədər Qorçalı dərbəndə körpülər salsın
çəkirlər nəzər, nələr? Təbrizdə düzələn saz yaxşı bilər. Gün on gün olsun desin, sazım xoş xəbər sildim həsrətləri. Keçmişə qalsın. Təbriz gecəmizdə təkcə borçlar elin deyil, dövlükdə düz dünyasının çox dəyərli ziyalılarına olan əməkdar memar Ömər Qoşlu da iştirak edir. Ömər bəy dəvət edəyək, bir neçə kəlmə danışır. Ömər bəy haqqında yəqin ki, bugünkü Təbriz gecəmizdə qonaqlar da var. Qısaca bir məlumat verir ki, bugün bizim and yerimiz olan Şəhidlər Xiyabanının arxitektor memarı məhz Ömər Qoşludur. Ömər bəy, buyurun. Deyir, çalıb oxumaq yeyilmişlə keyf adamı aparır. Dərd, üstə adam özünə qalır. Bugün biz borçalı cəmiyyətə olaraq və borçalı cəmiyyətlərə ürəkdən bağlı olan insanlar olaraq belə bir ulu sənətkarın gecəsində yorulmuşam. Mən o sənətkarın nə adını dinləmişəm, nə gözünü görmüşəm. Amma bir şeyə əminəm və bir şeyə ürəkdən inanıram ki, əgər o insan sinəsində tarı gəzdirirdə, tarın nəvasında, tarın səsində o simləri kövləyəndə mütləq dərdə gəmə qəlb olurdu. Bayaq onun bu danışığını mən söhbətində bir orada bir deyəsən ılqımı da elədim, bir balaca. Gördüm bir həzm var, gördüm bir dərd var, gördüm bir qəm var. Yadıma düşdü ki, bizim aşığımız aşıq sadıq oxuyanda həmişə birlə biz başa düşmürük bu aşıq oxuyub bizi sevindirmək istəyir, yoxsa özü ağlayıb da bizi ağlatmaq istəyir. Mən sizi ağlatmaq üçün demirəm, amma bir şey deyir ki, bayaqlar burada bizim Muhammad oxuyan qarabağlılarımız burada öz sənətlərini göstərdilər bizə və bu gecəmizə hörmət və ehtiram əlamətə olaraq sərgilədilər öz qabiliyyətlərini. Təxminən bir iki çarpından yavaş internetdə mən qərbə bir informasiya başladım. Gördüm ki, Qarabağda olan bir erməni kəndi. Qarabağda olan erməni kəndi və erməni kəndində toyə hazırlıq kimi. Həyətdə qoyun kəsilirdi, tonqal qalanıqdı, feyildə insan yığıldı. Bu tərəfdə bir ağacın kölgəsində musiqiçilər çalırlar. Musiqiçilər de demək başqa çalan yox, yalnız klarnetdir. Bir də bağlandı. İki cavan oğlan da qabaq-qabağa durub, muğamat oxuyurlar. Ermənilər. Amma erməni dilində oxuyurlar. Biraz xoflandım, biraz deyim ki, bəs bu nədir, ermənilər, muğamat nədir? Sonra gördüm, yox, muğamı Qarabağın axı. Özə doğulanla bu musiqi eşidir, istər-istəməz bu musiqi istə köklənir. Ben canına hopurdur, laylasıyla bir yerden, muhamatıyla bir yerden ses var. Ama zengiler yazdı. Sizin de onlar Türkler, onlar Ermeniler değil.
aylardır geldi ermənilere. Yani bu yüzden Qarabağda yaşayırlarsa, yaşayırlar demezler. Yani ben ermeniyem değil yaşayacağım. Ama esas mesele budur ki, orada beni maraqlandıran ve ben çok biraz da kömür etti. Altından da cümbeti orada münasibetlerini yazanlar var. O cümlede bir ermeni bəstəkarı yazır ki, Rusun da yazır ki, Vam Armeni может спеть вам. Но он так не споет, как азербайджанцы. Потому что для того, чтобы спеть вам, надо быть душой. Yani ruhen, canla Azerbaycan'da olmak lazım, bütün olmak lazım ki o muğamı okuyorsan. Sen onu benzedebilirsin. Sen orada neyse nefz edebilirsin, neyse okutabilirsin. Ama sen o muğamı okumaya hakkın yok. Bir bak, demeli, böyle bir şey istiyorsun. Sarı geldi bizimdir, sarı geldi Ermeniler bizimdir, sarı bir şey bizimdir. Sonra bizim bir memarımız var, İbn-i dedi ki, bir sabah bunlar diyecekler ki, Uğam da bizimdi. Ama dedi ona cevap bilesin ki, sözünüz var, diyelim ki eşi Uğam sizinize, o da bir okuyun da. Yani Ermeniler sazda okurlar, Aşık Abak da unuttu bilirsiniz. Derleh Murat da unuttu bilirsiniz. Sazı gördük, çalıplar, okuyurlar. Ama yine onlar, Azerbaycan'ın kimi, Türk gibi, bizim borçlular gibi, ondan sonra Canıplı, Neşimallı, Canıplı Azerbaycanlılar gibi, Türkiye'de o yaşayan Azerbaycanlılar gibi okuyabilirler. Sayah Nova da yazdı. Sayah Nova da ben sözü kurtaranda demeli bu Azerbaycan diline yazıldı. Öyle de gözlerde var. Yetim gözü legalinde bir gözü şehirler yazır. Ben çok uzun istedim, baktım, çok aldım. Ben biraz klasik etmeliyim. Ona göre bir daha borsal cəmiyyətinə onun rəhbərlərinə minnətdarlığımı bildirirəm. Bura yığılan insanlara öz sözlərini deyirəm və onlara mən bir daha, bax belə incə məqamlarda, belə kövrət məqamlarda yığışarkən yenə deyirəm biz özümüzə qayıdırız. Özümüzə qayıdırız və özümüzə necə ki borçaliyə gedəndə biz sınıf kökü çatanda rəhmətli Bülent Kürsan'da deyim ki, mən Borçal'a gelen de sınıf köprü çıkanda ilk defa düşüm aşağıda Kral Çayı'nda bir abdest alıram. Sonra gelip bir çocuk Borçal'ın toprağına dönerim ve Borçal'a bir salavat çevirip gelirim. Mən Tebriz'e gelen de Tebriz'in mimarlarıyla maraqlandım, Tebriz'in insanlarla maraqlandım. Ve Tebriz'in dediler, sonra sen hani para, dedi, beni aparın, kendisi kalsın, kendi, tüfen aşağı. Dedi, valla biz özümüzle orada olmamışız. Her gün geldim ben Kümen aşağı. Gördüm bir kabristanlıktı. Ama kabristanlıkta orada bizden baştaşlar zaten yoktu. Böyle kabirler, biz sorumlu çünkü kadın kabirlerdi. Yerle düzelmiş kabirlerdi. Ama kabristanlıkta en dik yerinde güzel bir mekberler gibiler. Gittim başta o mekberle sökendim. Biraz ağladım, biraz çöğrendim. Ve buna böyle bir ruh hemen kasa kasmı bağrına basıp kasa kasmı ruhuna dualar oldu. Bu günde bir daha diyelim ki bizim aksakalımız, güzel senatçılarımız içinde bir Azerbaycan yüreği olan, Türk yüreği olan ömrün altında gelen, nefes ağzından çıkana kadar öz Azerbaycanlı bir mühbe yaşasın borusundan, baskısından korkmadan yaşamış ve bu günde ebediyete kavuşmuş. Allah bizim demirciye, bizim demirciye rahmet eylesin. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Yine de sözümüz Hasan Ağa diyorlar Tebriz'de. Hasan Ağa demirci, Hasan Ağa Azerbaycanlı. Yine de sözümüz Tebriz'di. Az önce bizim gecemize Azerbaycan Milli Eğitimler Akademiyası'nın Cənubi Azərbaycan Şöbəsinin müdürü, çox hörmətli alimimiz, diplomatımız Səməd Bayramzadə təşrif buyurdu. Səməd müəllimin Həsən bəy Dəmirçi ilə uzun xatirələri var. Onunla bağlı mənə elə gəlir ki, bir kitab qədər, neçə kitablara bəlkə sığmayacaq qədər onunla anları var. Mənə elə gəlir ki, bu anda Həsən bəy haqqında, Təbriz haqqında, Həsən bəyin yaradıcılığı haqqında
Yenə də sözü Səməd Bayramzadəyə verək. Təşkilinə görə, borçalı cəmiyyətinə, onun üzvlərinə, rəhbərliyinə dərin təşəkkür edirəm. Və mən keçən dəfə demişəm, deyirəm, bu bir birlik nümayişidir, bu bir vəhdət nümayişidir, bu milli birlik nümayişidir. Ona görə də var. Həsən Dəmirçi ilə mən doğrudan da çox yaxından bir belə münasibətdə olmuşum. Həsən Dəmirçini yaxşı tanıyıram. 93-cü ildə ilk dəfə 93-cü ilin yazın sonu, yayın əvvəli olardı. Mənə Təbrizdən zəng elədilər və dedilər ki, bir nəfər gəlir ona visa vermək işində belə bir istəyirik diqqət göstərəsiz. Mən dedim, mənə adını familiyasını deyim. Dedilər ki, Məhəmməd Həsən Tərboli. Və başqa bir şey demədilər. Mən onu qəbul eləməmişdən öncə sözsüz ki, yenə maraqlandım ki, kimdir ki, bunun üçün də mən o təşkilatın qadını çəkdirəm. Amma Fərcil Azərbaycan qəzetində böyük hörmətimiz var. Onu redaktoru da, baş redaktoru da zəng elədi ki, bəs xaric edib diqqət edirsiniz. Sözsüz ki, biz orada gələn hər ikisə diqqət edirik. Onlar uzun illər vətən həsrətində yaşamış insanlar idi və SSR səfirliyindən də elə olurdu ki, illərlə viza alıb gələ bilmirlər Azərbaycan. Və mən zəng elədim, dostlardan öyrəndim. Hətta işə gəldi ki, mən oğlu Babəklə də əlaqə yaratdım, telefonda danışdıq. Və məlum oldu ki, bu Həsən Dəmirçidir. Və mən bunu qəbul elədim. Əsasən, çox sizi görmədim. Və bunun pasportunu aldım və gördüm ki, oradan da pasportunu yazıbdır, Məhəmməd Həsən Tərboli. Tərboli də əslində bir gül sərəyidir deməkdir, gül toplusu deməkdir. Və mən bundan soruşdum, niyə dəmirçi? Dedim, əşi, mən elə dəmirçilə baxıram, ona görə dəmirçi deyirəm. Mən bunu deməklə diqqətsiz çatdırmaq istəyirəm ki, bu adam çox sadə, təvazükar bir insan idi. Yəni, özü haqqında heç danışmağı sevməz idi. Mən sadəcə konsulun yanına özüm getdim, o mənim otağımda oturmuşdu siyasi şöbədə və mən dedim ki, onun anketin üstündə imzaladım, çünki legionə bir səhvəri bilə mənim ixtiyarımız var idi ki, pulsuz viza verilsin və həm də illik viza verilsin. Və mən bunu yazdım, konsula dedim ki, nə qədər vaxtda biz deyəndən sonra 15 ilə dəqiqə hazırlar. Və mən girdim səhvərə də dedim və artıq hər şey hazır olduqdan sonra biz bunu çox belə bir rəsmi və təntənəli şəkildə təqdim edirik. Bax, bizim Həsən Dəmirçi ilə yəni yaxınlığımız, tanışlığımız və sonra dostluğumuz ilə başladı. Hətta mən 97-ci ilə qayıtda, kesin dəfə dedim, Rüfət bəy bilir, onun məktəbində oldu. Akademiyasında, Təbrizdə. Və o bizə xatir özü də tarix aldı və Qarabağ şikəstəsində bizim səhvirliyin milli günlərdə, tədbirlərdə dəvələrlə oxumuş Qurani yenə də oxudu. Biz bayrə çıxanda gördük tərbiyyət pasajında bir 300 nəfər adam toplaşıb. Yəni onun musiqisinin təsiri bu idi. Hər kiçik bir an. Və sonra gecə də evində olanda Məhəmməd Darı Zeydabı Allah da rəhmət eləsin. Və gecəni də bir yerdə qaldıq, səhəri də bir yerdə aldıq. Demək istəyirəm ki, onun özünün məktəbi də bir dünya idi, o məktəbin ətrafında kimlər toplaşmışdı. Mən bir şeydir, Həsən Dəmirçinin Azərbaycan mədəniyyətlərində göstərdiyi qiyməti heç nənin ölçmək mümkün deyil. İndi deyəcək bunun qiymətinə, dəyərinə. Yəni, bir hansısa mükafatla, hansısa bir qulla, hansısa bir abidə ilə mümkün deyil, nə abiris verir, onu əvəzləmək mümkün olacaq deyil. Mən ona görə onun bu kitabını götürdüm özündən ki, siz də görəsiniz. Bu, Azərbaycan Muğamları kitabıdır, müəllifi Həsən Dəmirçili. Üstündə də yazıb ki, Azərbaycan öyrənciləri üçün, yəni Azərbaycan tələbələri üçün, Azərbaycan kim ki, bu sənədi öyrənmək istəyir. Mən Azərbaycan məlumat kitabında da Güney Azərbaycan. O hissədə ki, Həsən Dəmirçi haqqında yazmışam, 97-ci ilə onun evində olmuşuq, Məhəmməd Azizəyib adına, onun adını çəkməmişəm. Çünki biz aramızda belə bir razılaşma var idi. O da bu kitabı mənə göndərəndə kitabın üstündə heç də yazmamışdı. Ki, bu flankizə təqdim olunur, flankizə tərəfindən. Amma bu mənim üçün çox böyük bir hədiyə, həm də Azərbaycan gəncliyinə böyük hədiyə.
Həsən Dəmirçiyə qiymət vermək üçün bu kitabın ön sözünü, təqdimatını oxumaq kifayət. Ona görə mən burdan bir çıxarış edəm. Onu diqqətsiz çatdırıb, bununla biləsiniz ki, mən nə demək istəyirəm. Nə məktəbdir? Onu diqqətsiz çatdırmaq. Bu məktəbin ətrafında kimlərlə ulaşmışlar? Bəli, Azərbaycanca əsgərlik bağlar. Azərbaycanda şirk kiçik olduğundan mənim gözümdə də problem var, ona görə burada oxumuram. Mən böyük şirkdən yazmışam, özünü çıxardım. Saygı və dəyər bu, Həsən Dəmirçi özü yazdı. Ana yurdumuz Azərbaycan mədəniyyət sahəsində riyasız və təmənnasız. Riyasız, yəni riyakarsızlıq demək. Təmənnasız çalışan insanlardan mənim və bir çox ədəbiyyat və incisənət sevərlərin ustadları olmuşdur. İstəyirəm, bura fikirləsiniz. Profesör Zeyd Abi, Zeyd Abini ki, tanıyırsınız, yəni İran Türklərinin əski tarixi kitabını müəllifi, bir zamandan Bakıda Şəhərləsinin üstə dərsliyib, sonra gedib Bağdırma kitabını yazıb, sonra gəldi İranda, yenə fəaliyyətini dayandırmadı, Allah rəhmə verəsin. Doktor Fərzanə, bu 45-46-cı illər Pişəvəli Məktəbin nümayəndəsi, bu 9 il həmin o milli məsələ üstə həbsdə yatmış bir insan və eyni zamanda da 4 cilddə müasir Azərbaycan tarixinin qramatikasını yazıb, müasir Azərbaycan bir kitabın müəllifi və Allah rəhmə verəsin. Yaşar müəllimə Qarayevə onun təşəbbüsü ilə doktor Fərzanəyə həm elmlər doktoru, həm də professor elmi adı rütbəsi verildi, elmi dərəcəsi verildi. Onun Azərbaycan səfirliyi təsdiq elədi, təqdim elədi. Doktor Şeyda, birisi Şeyda məktəbi də nələr edir Azərbaycan ədəbiyyatı sahəsində, təbiri sahəsində. Ustad Səlimi, yəni musiqimizi İranda yaşadan ayrılığın müəllifi və s. Ustad Şafiriyan, bu da bəstəkar olsun və Ustad Fərşbaf cənablarından habirə köçürmək işlərində Şair Sönməz, Muğab Ustadı Həsən İrani, Davud Qafarzadə ləqəbi gelindi və Babək Dəmirçi oğlu, yəni öz oğlu və not yazılarında Tar müəllimi Əli Bəsarəti və Maziya ləqəbi yaşar. Hərboli, yəni bu da onun ailəsindəndir, eləcə də Azərbaycan incəsənət və ədəbiyyat yolunda ürəkdən çalışan hörmətli dostun Əkbər Zarizadə və bu kitabın bağlanmasında böyük əməyi olan bu şanlı nəşriyatı bilir bu kitabda. Yəni o bir kompüter ustasıdır, kompüter mühəndisidir, mühəndis xətibi. Bütün personalına, bu əzizlərin hamısına sahib və dəyər gözləri və yeni gəlmişlər öz təşəkkür və minnətdarlığı bildirir. Yəni, bu adları ona görə çəkdim ki, Həsən Dəmirçi çevrəsi kimlərdir? Bunlar Azərbaycan mədəniyyət incəsənətində hansı xidmətlər göstərdilər? Sonra ön söz, bunu da Həsən Dəmirçi öz yazdı. Bir şeirlə başlayıb, bir, belə deyək də, rübayidir. İlk andım vətənimdir. Mən gah odan, gah suyam. Bu topraqdan yarandım, bu toprağa borçluyam. Bu da Həsən Dəmirçinin torpağına, vətəninə bağlılıq. O hissiyatını ortaya qoymaqdır. Sonra yenə də bir sətir oxumaq, bir cümlə oxumaqdır. Nəzir, Azərbaycanın zəngin xalq musiqisinin kökü muğamlar və onlarla yanaşı aşıq musiqisidir. Və salam, göqdəsi, muğamlar və aşıq musiqisi. Yəni, Həsən Dəmirçinin yenə deyirəm, elinə bağlılığı əsas o aşıq musiqisinin o müstəfisindədir, üzərindədir. Çünki aşıq musiqisi nədir bizim üçün? Bu milli kimlikdir, yəni başqa bir şey olamaz. Sonra Azərbaycan muğamları haşiyəsində bunun təhlisi doktor Mübəyyin ləqəbi Şimşək yəqin yazılarını da oxumusunuz. Çox məşhur bir yəni incəsənət adamdır, elm adamdır. O yazıb hətta Həsən Dəmirçinin Azərbaycan musiqisi, onun təbliği sahəsində üç böyük şəxsiyyət olur. Biri Fərabi Qazan Döyücün, biri Urmiyalı Səfiyyəddindir, biri də Maraqalı Əbdülqədir. Bunlar haqqında izahat verəndən sonra doktor Möbəli, ondan sonra Üzeyir Hacıbəyov. Üzeyir Hacıbəyovun demək olar ki, bütün əsərlərin adını bir-bir çəkir. O komediyalar, operatorlar hamısının adını deyəndən sonra keçir Həsən Dəmirçinin xidmətlərinə. Bax, yəni o mübahisəni Həsən Dəmirçinin səviyyəsini kimlərlə mübahisə edir. Bunu demək istəyir. Və sonunda deyir ki, Möbəli yazır. Azərbaycan muğamları kitabı Azərbaycan xalqının milli kimlik sənədi və Azərbaycan ədəbiyyatının unudulma səhifəsidir. Həsən Dəmirçinin əlləri yorulmasın. Təbriz, doktor Mübəyyin, Şimşək.
Sadəcə qarı ona görə oxudum ki, Həsən Dəmirçinin səviyyəsi, Həsən Dəmirçinin şəxsiyyəti, Həsən Dəmirçinin vətənə, millətinə bağlılığı, bu torpağa bağlılığı, öz ədəbiyyatına, incəsənətə bağlılığı və eyni zamanda da onun xidməti. Və bu kitabın içərisində baxasınız, yetim zəngahından tutmuş hər şey var və hamısının tarixçəsində yazır. Öz öyrənciləri üçün, gənc nəsil üçün, onların vətənpərvərlik tərbiyəsini almasında, yetişməsində, vətənə bağlılığı üçün və bu kitab ona xidmət edilir. Milli kimlik sənədi, doktor Möbəlli deyir. Mən yenə də hamısına təşəkkür edirəm və sevinirəm ki, bax, bu ocağa, bu gecəyə toplaşmışıq və Həsən Dəmirçi kimi bir insanı anırıq, o demək ki, onun ruhu ilə həm yaşadır, həm də gənclərimizi yaşatmağa çalışır. Həsən Dəmirçi oğlu Babəklə eyni zamanda 2006-cı ildə Təbrizdə Milli Azadlıq Hərəkatı başlamış 2006-cı ilin may ayı, hər kəs xatırlayır. O dönəmdə Həsən Dəmirçi həbs cəzasına məhkum olmuşdu və həmin dönəmdə Həsən Dəmirçinin vəkili Bakıdaydı Nağı bəy. Nağı bəy ilə Babək bəylə bir yerdə idi, danışdıq, biraz da ağlaşdıq, biraz da dərdlərimizi paylaşdıq. Bugün bizim texniki imkanlarımız cavab vermədi, Babək bəy bizə qatılacaq idi, Nağı bəy qatılacaq idi, amma bir neçə gün öncə hər ikisi təşəkkür edirlər, bir Nağı bəylə yenidən əlavə qurdum. Nağı bəy təşəkkür elədi, Babək bəy və anası Borsal Cəmiyyətinə təşəkkür elədi, bura toplaşanların hər birinə təşəkkür elədi ki, Həsən Dəmirçi işığı Quzey Azərbaycanda da hər zaman yanmaqdadır. Mən bir daha hər kəsə təşəkkür edirəm bura gəldiyinizə görə. Bir şey Ümidvar bəy söz istəyir, Ümidvar bəy qısaca öz fikrini deyəndən sonra. Təbriz mövzuları mövzusu şəxsən mənim ümumisi tərpədir. Mən minnətdarım edirəm ki, təbrizdə olan kişilərimizə adını çəkdi, mürəkdən gələn keçirsin, çox gözəl. Hələ bir şüfada idi, o vaxtları bizdə Məhəmməd Ceyin şəhidlər haqqında müəyyən verilmişlər gedir, daha hadisələ başlamışlar. Və oradan birbaşa biz gəlimizdə olsa da biz Təbrizi sevdilər, şəhidlər Məhəmməd Ceyin şəhidlər. Və heç də təsadüf deyir ki, bəlkə də Şuşanın özündə bir ona yaxın, həmən illərdə oğullar doğuldu, Allahın adını qoyduğuna şəhidlər. O cümlədən mənim oğlumun adı şəhidlər. Və bu nədir? Təbrizə sevgidir, Cənubi Azərbaycana sevgidən yaranan bir məsələdir. Təbrizi qardaşlarımız burada da onu göstərdim deyən ki, bu bilədir. Və mən bir şey demək istəyirəm ki, bu gecələrin keçirilməsi həm də eyni zamanda ben, həm də bir az bütün Azərbaycançı kimi Allah Elçilər Əhməti də bir bab təşkilatı yaratmış, bütün Azərbaycan birliyi. Mən Qarabağın adını anlayacağım, onu görməyə canımla bağırıb bir kəlmə deməyə hər halda istəyərim. Çünki bizim bir çox şey deməyəcəm. Bu sənədlər 90 yanlarda bir balada açılmışdı. Şükürlər olsun ki, millət sanki bizdən dilən də olmuşdur. 50 milyon, 40 milyon Azərbaycanın bir hissəsi Araz qırağında durmuşdular, indi kəsəndə, 31 dekabr. Yəni ki, bir Azərbaycanların əmrəli günlər o gün bir sənəd sonrasında Araz qırağı bir də bir hissəsi də Naxçıvanda, yəni Naxçıvanda qadırdadırsa, məhsirlər kəsildi və o gəldi akademiyanın binasına, o məhsirlər orada göstərir. 9 yanvar 1990-cı təqnidir. Zərfa bədə ona şahatlı verirlər ki, yolda istəyir. Bu Təbrizi bizə doğrudan da sevdilən kişilər olan lağalar rəhmət eləsin. Qəlbimizdə olsa da mümkün daha təşkilərin kimlə bir şərəkəl edir bilə. Amma inanın Təbrizi bizə daha çox sevdilən kişilər yox. Belə belə məsələdir, bu yaddan çatma olacaq. Və bizim arzumuz nədir? Qarabağın kimi həmişə arz edirik ki, Üçlandan sonra yaranır təbii ki, bu arzu iki növbədə. Biz Təbriz torpaqlarını, Bakı düşünən, ben bir neçə səhvələ demişəm mənimlər, amma biz daha təşkil edirik. Bakı düşünən beynimizdirsə, Təbriz bizim buranın rəyimiz olur. Bunu biraz Təbrizi qalmaq. Şam qəddəş şəhəri. Ona görə bizim arzumuz olmuş ki, biz mən də Üçlandan Qarabağın kimi Təbrizdə olan sevgimiz, Təbrizdə bir ortaya sonrasında Tübiyada gedək, torpağa götürək, aparaq sancırır nəsəbək. O, bir deyim, mən istəyəm. Eş qorxu Təbrizlərə və Allah rəhmət eləsin, mən bunun haqqında az bilirəm, ona görə bir gün olur gəldim.
Sağ olun Cenab-ı Hak. Mecid Bey'e kişiler İslam'ınca. Tanrı Şehriyar'ı göğün tanıyanlar ama işini bırakıyor. Mehtar Hakim Asırı'nın ve hamının inşallah böyle bir tedbirleri, o canımadır bacan mümkün ama o tedbirleri şurada tutulduğunda çekilir. Sağ olun. Həsən Dəmirçini Azərbaycanda tanıyırlar ama yəqin ki kifayətlilər tanımırlar. Və Həsən Dəmirçi fiziki yoxluğu ilə bir mənəvi əbədilik qazandı və inanıram ki, gələcəkdə xeyirxahlıq necə olur? Cəmiyyətə, topluma, millətə xidmət necə olur? Həsən Dəmirçinin misalında böyük bir araşdırma obyekti olacaq. Toplantımız, gecəmiz, mərasimimiz sona çatmaq üzrədir. Bu anda bir aqsaqqalımızla toplantımızı başladı. O bir aqsaqqalımızı istəyirəm dəvət edək ki, hörmətli şairimiz, hörmətli diplomatımız, Borsalı cəmiyyətinin əsaslı qoyanlardan biri və birincisi, şübhəsiz, Abbas Abdullanın səhnəyə dəvət edir ki, Abbas Məlumə eşitək olur. Abdullan bəyə təşəkkür edirəm ki, belə bir gecəndə təşkil edib, bizi dəvət edib. Bundan fəxr edirəm mən və Ziyanxana təşəkkür edirəm. Keçən əsrin 70-ci illərinin əvvəllərində mən əsən Təbrizli olan Cavad Cavadının Uldu jurnalında bir məqaləsi verir. Çox gözəl məqalə idi, Cavad Cavadlı əhmətli yazmışdı. Bu, orada bir maraqlı fakt var idi. Deyir, Şəhriyar, necə o Heydər babanı yazıb, Şəhriyar anası hər gün qəmli-qəmli gəlir evə, qəmli-qəmli dolanır. Çörək yemir, su içmir, nəysə dilxordur. Şəhriyar yalvarır anasına, qurban olum, niyə belə etmişsən? Niyə, nə olub sana belə? Deyir, anası baxır Şəhriyara, deyir, oğlum, rəvamıdır, analar lal uşaqlarının dilini başa düşür. Mən sənin şeyliyin dilini başa düşmürəm. Farsça yazırsan. Deyir, Şəhriyar bundan sonra psixi xəstəlik keçirdi. Xəstəxanaya düşdü və oradan çıxandan sonra Heydər babaya salam yazdı. Heydər babaya salam kimi gözəl bir dastan yazdı. Yenə faktlar çoxdur. Yenə faktların haqqında çox danışmaq olar. Mən elə özüm də yaradıcılığımda bu məsələlərə həmişə toxunmuşam, şeirlər yazmışam. Bu dünyanın şəhərləri məni görmək dilərim olar. Evlərinə qonaq getsəm, tanıyarmı, bilərmi olar. Göyə dayaq damları, çiçək açar badamları, mən ağlasam adamları göz yaşımı silərmi olar. Belə bir gün tezcə gələr, bu sahildən o sahilə, toya gedər, deyək, gülər, bax düzümə gülərmi olar. Allaha min dəfə şükür ki, bax düzümüzə güldür, İndi bu sahilindən o sahilə toya gedirik, toy gəlirik, yəni get gəlmiz, müqəddəsləşib, yollar açılır. Hamınıza təşəkkür edəm. Rey dolu, söz deyə bilməyən insanlar görürəm. Və yaxınlaşdım masaların başına, dedilər ki, biz dinləməyə gəlmişik. Şübhəsiz ki, hər kəsə təşəkkür edirik. Dalla bəyin deyə biləcək sözü var, İlqar bəyin sözü var, Rafay bəyin buradadır, Xəzər bəyin, Elşad bəyin, Əhməd bəyin və burada adlarını çəkə bilmədiyim neçə-neçə söz ustadları var ki, bizim ziyalarımız var ki, onların da sözlərini eşidə bilərdik. Biz sizi çox yormaq istəmirik. Həsən Dəmirçi işığında təbii ki, heç kəs yorulmur, amma bir verici gecəmizin də formatı var. Bu formatı uyğun olaraq biz artıq sona çatdırmaq istəyirik. Sonda bir daha Borsalı Cəmiyyətinin sədri Hörmətli Zəlifan bəyi eşitmək istəyərdim və ən sonda Həsən Dəmirçi haqqında sonuncu videomuzu izləyəcəyik, ayaq üstə izləyəcəyik və orada olan mahnını səsləndirərək bərabər həmin mahnını səsləndirəcəyik. Çünki o mahnı Azərbaycan sənsənmənin, ülviyyətin, şan şöhrətindir. Həsən bəy həmin mahnının sədaları altında son mənzilə yola salınıb. Zəlifan bəy eşidək, ondan sonra həmin mahnı ilə bu iki gecəmizi sona çatdıracaq. Buyurun Zəlifan bəy. Sənə elə bu başda deyin ki, əziyyətli halal ilə. Yəni, bir yetimdaşı Qabət bəy bilmir, yəqin iqtidarı bizə verir. Qabət bəy dedik, biraz qaç dəyir. İqtidarı bizə verir. Sağ ol, mən böyürək artıq güney ilə üzəy arasında sizinki, bizimki yoxdur. Tədricən geri olmalıdır. Vətənin o tərəfi, öbür tərəfi var. Gözəl bir gününüz oldu.
Yani hedef neydi? Hedef bugün Azerbaycanımızda da kifayet kadar problemler var, beynimizi meşgul edilen, sosyal şebekelerde bizi yoran, bazı halda üstünlüğe salan, bazı halda ciddi soğan işareti yaradan hadiseler çoktu. Ne olacaksa yekunda milletimizin, devletimizin xeyirli olsun, bunu arzuluyor. Ama biz o ortada misyamız var, ona doğru gelirik, o istiqamete gelirik. Ümumiyyətlə, Azərbaycan türkünün problemi qədər bəlkə dünyada heç ikinci bir millətin problemi yoxdur. Fikir verin, dövlət parçalandı. Bir hissəsi, böyük hissəsi orada işğaldadır, mübarizə var. Göncə mahalı işğaldadır, Zəngəzur işğaldadır, Dərqənd işğaldadır, Qarabağ işğaldadır. Yavan işğaldadır. Borçalıdır. Var olmaz davası aparır. Dik durmaz davası aparır. Aparır. Ve Azerbaycan adlı memleketin, Şimal Azerbaycan'ın sərhəddində o mübarizəni aparan bölgelerden bir borçalıdır. Dərbənd təəssüflər olsun ki, bir gözümüzün qabağında sanki asimilasiya uğruyur. Artık şairlerimizin dilində də yoxdur. Müğənnilərimizin havacatlarında da Dərbənd arası tərəfə keçir. Biz əsasən belə itirmiş torpaqlarda əvvəl ağılarla başlayırıq. Sonra ağılar yazıya keçir, sonra bir kitablar nəşr olunur. Bir zamanda unudulur gedir. Və Göycədən, Göycə mahalından, Zəngəzurdan yazmırıq artıq. Şairlərimizin yaradıcılığında çox azdır. Və bu unutqanlıq da deyil, böyük bir sistemin zihniyyətimiz mühasirəsindədir. Azərbaycan türkünün milli mərkəzləri mühasirələrdir. Milli zihniyyəti mühasirələrdir. Akademiya mühasirələrdir. Elm ocaqları mühasirələrdir. Bak, kök oradadır. Bizi mühasirələrin düşmənlərimizi də bilirik. Ona görə bəzi halda millət adına, millət adına mənfəət kürsüsü kimi baxma. Millət adına kariyera kürsüsü kimi baxma. Millət adına danışıb arxasında özünün mənfəətlərini önə çıxartmaq şəxsən məni 61 yaşlı kişi kimi biraz əndişələndirir, qabaqlar biraz boş verərdi. Bu dava hər bir cəngdir. Bu dava zihniyyətlə zorun vəhdətidir. Bu dava fikir dünyamızla, fəlsəfi dünyamızın vəhdətidir. Biz kimik? Türk millətinin bugünkü durumu haradadır? Hansı tavrı sərgiləməlidir, nə cür durmalıdır, sahiblənməlidir mi, yoxsa güneylərindir deməlidir, Cavad Heyyət bizim deyil mi deməlidir, Zeyd Davud bizim deyil mi deməlidir, elə mi olmalıdır görəsən, yox sahiblənməlik, bu bizimdir. Bu hər bir özünü dərk edən Azərbaycan türkünündür, Türk dünyasındır. Biz onu çatdıracağız ki, Türkiyə də bilsin, örnək olacaq, hələ bizə örnək, Türk dünyasına, Müslüman dünyasına örnək olacaq bir dövlətimiz var hələ. O Türkiyədir. Gerçəyi budur. Biz tanıdacaq ki, bax, budur, ta sahib durur. Biz tanıdacaq ki, orada 500 bin Azərbaycan türkünün borçalda, atmi taleyimizdə. Nə qədər demək olar ki, məktəb problemi yoxdur. Azərbaycanın gözü kör olub bu. Niyə müəllim hazırlamır? Niyə müəllimlərimiz deyir, qocalıbdır? Yəni, kim hazırlasın, kimə danışırır? Dərdimizi kimə söylüyor? Ay, bizim təhsil naziridir. O dərdi mənə mi söylüyorsan? Sənin daxı, masa səndədir, səlahiyyət səndədir, həll eləyinə. Gürcüstan notur ki, məktəblərimizdə bu problemlərimiz var. Və yaxud da başqa-başqa şeylər var ki, bizim çox cəhd elədik, amma ona görə vururuz, ha, biz düşmənlər vururlar. Cəhd elədik ki, Ümum Gürcüstan folklorunun içərisində, kültürünün içərisində borçalı Türk folkloru yer almalıdır. Yəni filmlər çəkəndə, filan eləyəndə, Avropaya təqdim eləyəndə Gürcüstanın onun içərisində 9-dan biri olan bir mədəniyyət var. O mədəniyyət həm də dövləti quran mədəniyyətdir. O mədəniyyəti biz ora salaq, ona görə vururuz. Deyirik ki, dik duraq, ona görə vururuz. Deyirik ki, vətəndaş olaq, ona görə vururuz. Deyirik ki, təmənnasız bu dövlətə xidmət edək, ona görə vururuz. Deyirik ki, alimlərimizin toz basmış yazılarını təzədən nəşr etdirik, elətdiririk biz, ona görə vururuz.
Yani hak olduğumuza göre vururuz. Düz olduğumuza göre vururuz. Doğru olduğumuza göre vururuz. Bu yol çetin yoldur. Ona göre bizim değil bir Amerika alimin çok yakışık fikri. Ben bir insan ne kadar ki hırda işlerle alim olacak, o kadar hırdalanacak. O kadar idealardan kaçacak. O kadar hedeflerden uzaklaşacak. İhtiyari bir mükemmel mütekessiz, eyni zamanda onun mütekessiz olmasından başka kırarında idealı var. O vatandır, o dövlettir. O olmadı, el. Büyükü bizim ruhu bize yar olsun. Çünkü bundan da bak elat var. Bizi ümum ideallar uğrunda birleşmeye seferber edin. Karabağ'ı AKP'le, planlarla, İngilizle, Rus'la, o birisinden, bu birisinden azad eylemeye olmayacak. Olmaz, azad eylemeye isteyeyim mi? Canımız çıkmalıdır, karnı istemelik. Canımız çıkmalıdır, karnı tökmeyi de istemelik. Kan vermeyi de istemelik. Baş almalı da istemelik, kısas almalı da istemelik. Hak gelemelik bunlar. Bu hak gelemeyen de vermezsen. Dik durmalısan ki gürcü kardeş, gel de kalan alın, el elemeyle. Dik durmalısan, dik durmasan vermeyeceğim. Dik durmasan kalık eli. Ama ben teessüf ederim ki adamlarımızın bir kısmı da bu işi etmeye birden bırakmazlar. Yok. Bu yolda çokumuz el elemelisiniz ki onları yüzleri bırakmasınlar. O bize bu zihniyette gelebemizdir sonra. O korkarak işte bir attım, zelmukarı bırakmadılar, ben de bırakmazlar. Bu sözü demeyeyim, bu hakkı demeyeyim. Onda uzar, onda biz borçlarımız uzar. Yani bu şeyde, bence de burada kimse dedi ki, Salih Hanım gerek dedi ki, iki aydan o tarafa tedbis etmemde, elem dedi ki ölerim. Ve gerçekten benim ailem de buradadır. Başıda 74. yılda bulunduğum müddette, iki ay keçmeyeyim. İki ayda o tarafından atayolunu ziyaret edip gelmeliydim. Ama ben gördüm ki gelemedim. Artık gördüm ki buna dözülem. Niye dözülem? Burada bir ideal var. O ideala kurbanlısa verelim. Getmer ise getmelik. Atamın, anamın kabrini ben dostlarımı ziyaret edilir, ben babasına dua okularlar. Okularlar. Milletim, kardeşim, emoğum eyler bunu. Ve bizim efendiler, gelin ne olar? Buradan netice olarak hamımız bir ideal uğrunda seferberliğe hazırlaşalım. Açığı ben deyim ki, ben şahidemi deyirəm, bilgilerim deyir ki, dövlətimiz o qədirində dayanıqlı vəziyyətdə deyil. Bu ictimai qurumun həm də ictimai təşkilatlanmadır. Siyasət deyil, dövlət maraqona gələndə ictimai siyasi plan getdi o tərəfə. Biz onun dayaqları olmalıyız, biz onun qoruyan olmalıyız. Və bir gün içərisində ışığımızı söndürürlərsə, zülmətə qərq olunursa, sabahları Azərbaycanlı məmləkətin ışığını söndürməyə girişənlər. Bax, o təhlükə var, realdır. Bayrağımıza girişənlər, ona xəyanət edirlər. Hələ bilmək olmaz ki, Mingəçevir Gezin qırağında erməni kəşfiyyatı idi onu eləyən. Paşinyanın bəlkə dəstəsiydi. Səni saymadığı, səni hesab almadığı. Yox, bu cür dövlət olmur, bu cür dövlət idarə olmur. Fərqli olmalıdır. Biz bu dövlətdə sahib olmalıyıq. O bayrağa sahib olmalıyıq. Bu gün Həsən dəmirçilərin ruhunda şad olacaq. Bu günləri mənfəətimiz olacaq. Yoxsa gözəl danışdıq, elədik deyil. Arxasında ümum milli ideallara yanaşmamız var. Biraz da fərqli getməliyik, biraz da yaxınlaşmalıyıq, biraz da tutmalıyıq və ondan olub xırda işlərdən yox, bir mükəmməl böyük işdən yapacaq, böyüyəcəyik. Azərbaycan insanı böyüməlidir, hamı böyümək uğrunda mübarizə aparmalıdır. Hamı böyümək uğrunda mübarizə aparmalıdır. O gözəl bir duyğulardır. Böyümək uğrunda mübarizə səni türkçülüyümə də çatdıracaq, özü dərkikə də çatdıracaq. Osman Qalanın dediyi kimi, Təbrizi, niyə Təbriz gecəsi eləyirsiniz? Güneylidir, mən özə baş bilən. Bir dənə də məsələ, xoy gecəsi eləyir falan. Qardaşı elə deyil, o mənəviyyatdır, o ruhdur. Biz ruh, o Təbriz dediyimiz içində ruh var. Ümum Azərbaycan türkünün mənəvi paytaxtı, ocağı, bilmirəm, mən özüm üçün ən müqəddəsdir, deyirəm, dünyanın ən gözəl gəlinidir, ən ləkəsiz gəlinidir, belə götürəkdir orası. Mən onun qeybini görməli olmamışam Təbrizə. Bəlkə Avropanın əksər dövlətlərim olmuşam, Afrikada da olmuşam, Ərəb dövlətlərim olmuşam, olmamışam orada. Təki onu gözəl görürüm həmşə. Mübarizə gedək. Və bizim yekun olduğu olacaq, hamımızı səsləyəcək bir şey. Aynı 26-sı iyul. Borçalı türkülərinin Elat Mədəniyyəti Bayramı 2009-cu ildə Borçalıqda Qumaris rayonunun Arıqlı yaylarında keçirilir. Uzun mübarizələrimiz var, mücadilərimiz var. Amma bu gündə hər ocaqda bir elat qonqalı yanır. Hər bir 208 borçalı kəndinin hər birində içində ziyanlarımızın, hətta bizə qənim kəsilən
bizim qanımızı içməyə hazır olanın içində bir ela teşki var. Hangisi 26 yılda saat 11'de bizim Armutlu yaylarında bizim elat şehidimiz Mikail Orucoğlu abdestin üzerinde anın törenine davet ediyor. O anın töreni bizim bu ilki elat yurdunu ziyaret olacak. Onun sarvanını da burada verir. Çarvan bizler, sarvanı da burada deriz Osmanlı. Kabala çözek, bu yakınlarda danıştık, dedim Osmanlı. Dedim Osmanlı. Kefenliğiniz sal boğazına o kadar arzu edirəm, o kadar böyle bir idealım var ki, sen bu yolda şehit olasın. Da hoşluktan zaten öyle gelsin. Allah'ın günün ona kismet eləsin. Vallahi böyle ameliyattan çıkıp deyirəm ki, dünən apardı Osman getdi, xəstələndi, 5 ildə yaşadı, öldü. Heç ki, günəm tutun. Yox, sen burada şehit olmalısın. Korkunuz abi canından çıkıp gelin. Sen get, devam et, arzayla geldin. Başdaşım Hüseyin abi, doğru bayrak orada. İnşallah. Bu günler bizim hem de ya doğrudan bu bizim ki, Osman Bey dedi, kazançtı. Büyünleri yas meclisi kurmadı. Büyünleri mübarizə meclisidir. Güney Azerbaycan İstiklal Savaşı'na, mübarizəsinə, uğurlar arzulayaq. Yeni de hamı hoş geldi. Danışan güzel səmimi söhbətler elədilər. Ve biz bu dəyərlərimizə sahip olmaq, qorumaq borcumuz olsun. Ve en sonunda bizim ustad Sazbənd Qəzənfər kişi rəhmət getdi. Onun da ruh şad olsun. Allah rahmet eylesin, Allah o dünyasını versin. Her halda sazbəndlərimiz kütləvi deyil de. Saysan bir 20 sazbənd var Azərbaycanda. Onlardan birini itirdik, ruh şad olsun. Bir de bak, bu bayram deyirəm ben bura, bu üç bayramımız. Həsən Dəmirçi ruhuna toplaşdığımız bu bayram mübarək olsun. Sağ olun. Düşmənlərimiz bizə Türk deyil. Fars bizə Türk deyil. Zəbani Türkü, Cumhuri Türkü. Erməni bizə Türk deyil. Hayes Türk deyil. Biz yeganə milləti özümüz Azərbaycanlı deyil. Onlar Türk'ü. Türkiyədə bizə Azəri deyirlər. Fəxrəddin Qırzıoğlu yazır ki, Azərlər Tehranda yaşayan Fars dilli bir toplumdur. Onların Azərbaycan türklərinə heç bir dəxli yox. Allah pərəstdir, heç bir şərman da dəxli. Yəni, Kürcistəndə çox qəribədir. Axarçıqı, Abulaq, ham sözünə türk deyil. Dağın bu üstü, borçalıysın Azərbaycan. Yəni, biz Türkiyədə mənə Azəri deyəndə belə yağasından gəlirdim, deyirdim arkadaş. Mən özümə türk deyəndə sən özümə Osmanlı deyil. Osmanlı millət, Osmanlı rəhbəri. Qarşan İstanbuldakı baş konusunu Osmanlı Abbas Abdullah. Xaric edirəm, türklüyümüzü dərk eləyək və türk olduğumuzu deyək. Alkışlar atmaqlarımı. Rəzərxan bəyin təbrik nitqinə, təbrik mesajına, təbrik mesajına bunu da əlavə edin ki, bu günlər Güney Azərbaycanda artıq əsası Məhəmməd Təqi Zeydabi tərəfindən və Həsən Dərmişlər tərəfindən qoyulan günlər Babək həftəsidir, Babək anma həftəsidir. İl ayının əvvəlində bu gerçəkləşir. Bir zamanlar 2000-ci ilin əvvəlindən ta 2006-cı ilə qədər Babək qalasını ziyarət edib, Babəkin doğum gününü orada qeyd edirlər. Sonra o qalanın yolu bağlandı. Sonra biz Samalan dağına çıxdıq. O dağı ziyarət etmək mənə də qismət oldu, nə mutlu bizə. Sizi təbrik edirəm, Babəkin doğum günü münasibətlə təbrik edirəm və mənə elə gəlir ki, bunu da qeyd eləməliyik ki, son günlər Babək qalasını ziyarət etməyə gedən 60-dan artıq Güney Azərbaycan milli fəalı həbsdədir. Onlara da buradan salam göndərək, onlara haqlı mübarizəsində. Biz hər zaman demişik, Güney Azərbaycanın siyasi talihi Güney Azərbaycanlılardan asılıdır. Amma Kuzey toplumu olaraq, Kuzeydə yaşayan soydaşlar olaraq, Güney Azərbaycanda milli haqlar uğrunda mübarizədə onların yanında dayanmaq. Ana dilində məktəb, ana dilinin rəsmiləşdirilməsi, eyni zamanda ana dilində televiziya kanallarının açılması hər bir millətin doğal haqqıdır və o doğal haqlara, təbii haqlara çatma uğrunda Güneydəki soydaşlarımızın yanındayıq və elə bu arzularla mənə gəlir ki, Həsən Dəmirçinin bugünkü Həsən Dəmirçinin ruhuna həsr etdiyimiz Təbriz gecəsini sona çatdıraq. Sonda bir xatirə foto şəkilimiz olacaq, amma hər birinizdən xahiş edirəm ki, hal-hazırda izləyəcəyimiz videonu
Həsən Dəmirçi məhz həmin sədaların altında son mənzilə yola salındı. Öz dilimizdə, öz ana dilimizdə səslənən Azərbaycan, sənsən mənim, ülviyyətim, şan şöhrətim. Kamil bəy, buyurun, zəhmət olmasa və hamımız ayaq üstə o mahnı Sənsin mənim nə hörmətim, adın mənim öz alındı. Sənsin mənim nə hörmətim. Azərbaycan, Azərbaycan, biz tarih hər sırılmadık, dünən vardık, bugün varız. Biz tarih hər sırılmadık, dünən vardık, bugün varız. Yaşa, yaşa.